Dəyərli əməkdaşlar, söhbətimizi davam etdiririk, canlı verilişimizi. Bir neçə mövzu haqqında danışacağıq Sadıq bəylə birlikdə. Amma mən istərdim traktorla bağlı söz verdik, verilişin əvvəlində bir neçə kəlmə açıqlama verək. Hər halda traktor, yəni Nəzminin başçılığı altında demək olar ki, hələ liqa başlanmamış. Ağır bir dönəm, ağır bir şərait keçirir. Bunun da səbəbkarı elə məhz, biz həməşə demişik, yəni timdə, futbolda mütəxəssisin olmamasıdır. Yəni sərdar, sipahi, nə bilim, sərleşkər filan, bununla futbol olmaz. Əlbəttə, bunlar düşünülmüş şəkildə bir plandır. Nəzminin hədəfi, məqsədi, Nəzmini ona görə gətirdilər ki, o stadionu boşaltsın. Stadionda oradakı, ora gələnləri də yavaş-yavaş seyrətsin. Buna da Ləşkər-i Aşura, Sipah İttilatı əl-ələ verib müvəffəq olublar. Yəni, bir sözlə desək, öz işlərini görüblər. Bunun üçün çoxlu pul para xərclədilər, bunun üçün çox vaxt, zaman sərf elədilər. Buna görə böyük bir səfərbərlik etdilər, fərd-fərd qapılara getdilər, telefonla axtardılar, təhdidlər, təhqirlər, stadionda döymələr, söyüşlər. Yəni, bir çox amillər əl-ələ verdi və bunlar öz işlərini gördülər. İndi də, yəni, demək olar ki, traktoru başına buraxıb, yəni, timi bəlli deyil, keçən dəfəki oyunun nəticəsi deyil, ondan, yəni, bəhrənənildi. Rəsul Xətibi ki, hal-hazırda sər mürəbbidir, yəni, baş məşqçisidir traktorda. O da artıq dözə bilmədi, bir açıqlama verdi ki, yəni, 15 gündən çoxdur ki, bu Nəzmi onun telefonuna cavab vermir. Bir sıra məsələlər var oyunçular arasında, bunların pul məsələsi var, bunlara bəzi sözlər veriblər, həll etmək lazımdır filan və s. Nəhayət ki, o iş işdən keçəndən sonra gəlir və hələlik müvəqqəti bir razılığa gəliblər, hələlik Rəsul Xətibi də yəni, davam edirlər. Amma bu başlanğıc idi, yəni bu onu göstərir ki, Rəsul Xətibi də burada davam gətirə bilməz. Çünki adətən o net adamlar, yəni, öz işinə inanan adamlar belədir. Yəni, onun işində hər hansı bir maneçilik törədilərsə və təxribat olarsa, orada qalmaz. Rəsul Xətibi bir profesional bir oyunçudur. O futbolun içindən çıxıb, Nəzmi kimi dünənləri yəni, cəbhədən qayıtmayıb. O bilir, yəni, nə etməlidir, nə iş görməlidir və ona qarşı bu cür hərəkətlər edilmiş olsa, bu təbiidir. Yəni, o bu gün deyər ki, mən əgərlə desə, əgər bu tələblər yerinə yetirilməsə, mən artıq istifaya gedirəm və sabahlarda elə birbaşa istifasını yazıb təhvil verər və heç vaxt, heç zamanda geri dönməz. Yəni, bu da elə Nəzminin Allahındandır. Yəni, Nəzmin və Nəzmikilərin onların hədəfi nədir? Ki, belə qarışsın, dəysin bir-birinə və hədəf də tərəfdardır və bu tərəfdarları sıradan çıxarsınlar. Buna diqqət eləsin traktor tərəfdarlarının hamısı. Traktorda nə qədər olaylar baş verir? Tony Oliveira'dan tutmuş, nə bilim, Kamal Vən dövründə ondan tutmuş. Bu günə qədər, nə qədər sərpərəslər dəyişirdi, nə qədər... yəni, elə bilir ki, burada bir postdur, xidmət, sərbazdır, keşikdir. Hər 4 saatdan bir nicahban dəyişir. Yəni, bu, ola bilməz belə bir şey. Traktorun, klubun başında duran illərlə orada qalmalıdır, illərlə orada o məsələləri bilməlidir, sərmürəbbi həmçinin. Və illərdən sonra bir tim nəticə verməyə başlar. Amma burada öz əlillər, Rəşkər Aşuranın əlindədir. Oradan bir telefonla onu götürüb, onu qoyurlar, onu çıxardıb, bunu gətirirlər. Nə bilim, bu tapşırıqlar var, onu elə, bunu elə hədəf də dedim, sırf. Orada cəmiyyəti oradan uzaqlaşdırmaq ki, buna nail olublar demək olar. Amma bizim istəyimiz bundan ibarətdir ki, traktor tərəfdarları o qurt dərəsini boşaltmasınlar bu bəhanələrlə. Gedin, meydana gedin, orada iştirak eləyin. Ora, yəni sizin o qəhrəmanlıq meydanınızdır. Orada bu günləri siz sözlərinizi deyirsiniz. Orada Azərbaycan həqiqətinin haraylarını çatdırırsınız. Biz bilirik ağır vəziyyətdə, ağır şəraitdir. Amma elə insan ağır vəziyyətdə, ağır şəraitdə, belə bir mühitdə, yəni başucu çıxmalıdır. O baxımdan sadəcə biz tövsiyə eləyirik. Şimdi qarşıda yekşənbə günü, bazar günü traktorun oyunu var.
Bilirsiniz ki, Səbay Qomlandı. Ümid edirik ki, yəni bu təxminən olur Şəhrivar ayının ikisi saat 6-da. Axşam tərəfi saat 6-da. Ümid edirik ki, yəni həmvətənlərimiz boş qoymasınlar. Yəni nəticə önəmli deyil, nəticə məsələ deyil. Traktorun nəticə baxımından vəziyyəti də yaxşıdır. İndi 7-8-ci yerdə olsa da, amma 1 və 2 xalla, yəni bu eləyə bilər, bir uduşla qalxa gələ həm yenə də 2-ci və yaxud hətta 1-ci yerə. Onun üçün bu o qədər, yəni bu nəticə önəmli deyil. Sadəcə sizin orada vücudunuz, varlığınız çox önəmlidir ki, biz tövsiyə edərdik ki, belə bir vəziyyətdə, belə bir durumda meydanı, qurt dərəsini tək qoymayasınız, orada ora boş qalmasın. Növbəti, yəni toxunacağım mövzuların biri də parazitlərdir. Bilirsiniz ki, İran dövlət səviyyəsində sipah pasdaranı vasitəsilə ki, bunların sipah pasdaranı İranın sədav simasında, yəni radio televizyonun nəzdində bir böyük bir şəbəkəsi var. İttilati bir şəbəkədir. Bunlar təxrib şəbəkəsidir. Bunların hədəfləri, məqsədləri müxtəlif parazitləri buraxmaqla oradakı xaricdən yayılan televizyonları kör etməkdir. Bu parazitlərin də ammaları ortalığa çıxıb artıq. Artıq yəni İrandakı məhsul dairələr, mütəxəssislər, o sağlamlıq, səlamətliklə məşğul olan idarələr raportlar yazdılar, güzarış verdilər, Cumhurbaşqanına qədər bu məsələni yəni qaldırdılar ki, parazitlər insan sağlamlığı üçün çox böyük təhlükədir. Burada analar uşağını əlil doğur, səratanların sayı yəni burada yüksəlib çoxalıb, ayrı-ayrı xəstəliklərin sayı çoxalıb, insanlar qəfil, yəni ölüm sədaları gəlir. Bütün bunların hamısı, yəni bir çox məsələlər var, amma parazit də bu asil amillərdən biridir. İndi bunun üçün, yəni qərb ölkələri, dövlətləri oradakı, İrandakı insanların sağlamlığını qorumaq üçün nəzərə alaraq İranın peyklərdən yayılan o şəbəkələrinə təhrim qoydular, oradan qaldırdılar, bunları götürdülər. Ta bunlardan təhvid alana qədər ki, yəni bu şiddətli parazitləri buraxmayasınız. Və buna qismən də nail oldular. Tamamilə şəbəkələri xaric elədilər və bunlardan o təhid alandan sonra yenidən bunların şəbəkələrini qaytardılar müvəqqəti olaraq, yəni şərt olaraq qaytarıblar. Bu əbədi və həmişəlik deyil. Onun üçün də sipah pasdaran bunun üçün yəni dövlət səviyyəsində təhid vermişdi ki, bu parazitləri dayandırsın. Çox təəssüflər olsun ki, yəni bunu müxtəlif formada davam edirlər. Yəni, doğrudur. Bu, İran özünün rəsmi açıqlamasına görə mərkəzi peykə göndərdikləri paraziti dayandırıblar və lokal parazitlər buraxırlar. Yəni, məsələn, məhəllə-məhəllə parazitlər buraxırlar ki, tutalım, Təbrizin filan məhəlləsi baxa bilməsin, filan saatda Urmiyanın ki, baxa bilməsin, Tehranın ki, baxa bilməsin və bu fərq eləməz. Yəni, parazit əvvəla budur, bunlar milyardlar dolar buna xərc eləyir. Çindən bu aparatları sifariş verirlər, gətirdirlər, gətirib sadəcə quraşdırırlar. Baxmırlar ağına qarasına, şiddətinə, bunun nə qədər paraziti, hansı şiddətlə buraxmaq olar və olmaz. Adicə telefon, bu həmrah telefonları ki var. Həmrah telefonları dünyanın hər yerində kontrollandı. O dairə ki, lazımdır, əsasən onlara o şuanı buraxırlar. Burada da baxırsan, pul verib o müəyyən yerlərdə hər bir telefon şirkətləri öz aparatlarını quraşdırıb, amma başlı-başına deyil. Dövlət nəzarətindədir. Bunların o şua mərkəzləri, şua gücləri, yəni həddən artıq ola bilməz. Adicə, balaca görsən ki, bir dənə dəmir yer, dəmir körpünün altında keçirsən, telefon işləmir, tutmur. Amma, məsələn, Azərbaycanın özündə də bu məsələ kontrol olmur. Əslər olsun, Bakı şəhərində. Bəzən görürsən ki, biz orada bir 100 metr yerin altında metroya gedirsən, orada telefon işləyir. Yəni, bunlar bu nəzarətsiz şirkətlərin əməlləridir. Ona görə də telefon bu cür kontrol olunanda və onun şuası nəzər alanda ki, mənim vətəndaşım bu telefonun şualarından, qeyri-standart şualarından zədələnməsin və ziyan görməsin, elə bir durumda İran bilə-bilə dövlət səviyyəsində gətirir göydəki peyklərə parazit. Bilirsiniz nə qədər fərqlər var?
1-lə 1000 arası fərqlər var. Yəni o parazitlər öldürücü, qırıcı parazitlərdir. Yəni bunlar bu millətə rəhm etmirlər. Bu müzakirə gedir İran özündə də. Yəni artıq bu sübut olub ki, tibbi cəhətindən böyük, yəni bir xətəri var, təhlükəsi var. Ona görə də indi bu ruhani dövləti dönəmində bunlar gətiriblər, bəzi aparatlar quraşdırıblar. O parazitlərin şuasını ölçür ki, nə qədər bunun təsiri var və nə qədər qeyri-standart parazit bura. Əvvəla, bura standart, qeyri-standardı yoxdur. Dünyanın heç bir yerində televiziyona parazit buraxmazlar. Yəni, buna nə standart və yaxud qeyri-standart? Yəni, vacib bir şey deyil, telefon kimi deyil. Telefon bu saat insanların həyatında vacib məsələdir. Həmrah telefonları kəssən, insanlar ola bilsin, etiraz eləyər. Amma onun o şuasını ölçürlər. Standartdır, yoxsa qeyri-standart. Bu, ayrı bir məsələ. Amma mən televiziyona baxmaq üçün, televiziyona parazit buraxmağın, biz gələk, məsələn, gəlsinlər ki, bunu standart və yaxud qeyri-standart, bu gülüncüdür. Amma buna baxmayaraq, yenə də bunlar bir sıra iddia edirlər ki, aparatlar qoyublar, standart və qeyri-standart olmaqlarını yoxlayırlar. Amma bunu da qoyandan sonra, bu məsələyə qaydandan sonra ki, bəs necə oldu bu aparatların təsiri, necə oldu? Onun üçün bunlar elan ediblər ki, burada bunların yəni məsulları var, Əlirza Dilavəri adında bir şəxsidir. O rəsmi bir açıqlama verib ki, biz Əmniyyət Şurası ilə bu məsələ ilə bağlı söhbətimiz oldu. Əmniyyət Şurasında məsələni qaldırdıq. Bir sıra ciddi və sirri məsələlər var. Bunu biz açıqlaya bilmirik cəmiyyətə. Yəni, bu Əlirza Dilavərdin açıqlamasıdır. Həmin o sağlamlıq idarəsində işləyən şəxsin məsuldur. Və o da elan edib ki, bu sipahın, sipahi pasdaranın səlahiyyətində olan bir məsələdir. Ona görə hal-hazırda sipahi pasdaran o mərkəzə olan paraziti dayandırıb, amma lokal parazitləri davam etdirməkdədir. Və hətta bunlar, diqqət eləsəz, Tehranda bir tufan gəldi və bir çox adam yaralanandı, bir neçə nəfər yaralandı və ölənlər oldu. Bir çox yəni, mülki yerlərə ziyanlar vurdu. Yadınızda da o tufan, bir neçə ay bundan qabağın tufan idi. Bilirsiniz, indi bunlar açıqlama verirlər ki, əlbəttə bunu ondan həman sonra bu məsələni toxundular, açıqlama verdilər. Amma bu günləri daha geniş açıqlama verdilər və tam yəni, təsdiq etdilər ki, parazitlər onların aparatlarını kör eləyib və bu tufanı görmə qabiliyyəti olmayıb. Yəni, o cihazlar ki, var ki, öncədən pişbin eləyir ki, məsələn, havanı, tufanı, yağışı, qarı filan, o cihazları kör eləyib, həmən bu aparatlar. Yəni, o cihazı kör eləyən, baxın görün, insan bədəninə ətdir də, ətlə sümükdən ibarətdir. Nələr gətirə bilər? Yəni, bir dəmiri işdən salan bir şua, belə desək, məsələni belə açıqlasaq, o şua ki, dəmirə təsir eləyir və onu kör eləyir, baxın görün, o bədənə nə eləyə bilər? Nə qədər olar, yəni bədən dəmirlə müqayisə ediləsi deyil. Onun üçün siz özünüz gedin, baxın bu məsələyə və bunları bilgi üçün İran radio televizyonları demir bəzən. Onun üçün biz aldığımız bilgiləri sizinlə paylaşırıq. Bütün bunlara baxmayaraq, yəni sipah paslarının bu təşəbbüsünə baxmayaraq, rəsmi radio televizyonun məhsulun açıqlamasına görə İranda 71% əhali peykan dinlərdən istifadə edir. Hamımız bilirik, illərdir, hər Haşimi Rəfsəncani zamanından başlayan bu təbliğatlar ki, peykan teynələrdən istifadə etməyin, ta məclisə gəldi, məclis tərhid və foriyyət verdilər, məclis qadağa qoydu, məclis zindan tətbiq etdi, müsadirə hökmü verdi, məclis cərimə qaldırdı ki, nə qədər cərimə ödəyəcək buna baxanlar, sipahlar, sipah pasdaranlar, niru intizamilər, helikopterlərlə gəldilər, o nə bilim, o iplərlə, filanla binalara çıxdılar, yığışdırdılar, əzdilər, dağıtdılar, girdilər evdən, resiverlər apardılar. Amma sonda nə oldu? Sonda bu günləri radio televiziyon elan eləyir ki, bunların hamısı nəticəsiz qaldı.
71% çox böyük bir rəqəmdir. İranda mahvaradan istifadə edir. Və bunu bilən, bu təcrübələri sınaqdan keçirən bir rejim yenidən parazitə başlamaq və lokal parazitlərin buraxılması, bu artıq bir cinayətdir. Yəni, bu artıq öz vətəndaşına qarşı bunlar cinayət edir. Yəni, bunun ziyanı burada bizə dəymir. Biz ki, burada danışırıq, o şua bizə dəymir. Bunun ziyanı siz bizi seyr edənlər, dinləyənlər və dinləməyənlər, o cəmiyyət. O parazitlər sizin belinizi qırır. O parazitlər sizin özünüzü, uşağınızı, hamilə qadınları, onun qarnındakı uşağın məhvinə səbəb olur. Yəni, buna bir çara qılmaq lazımdır. Yəni, bundan bir mübarizə aparmaq lazımdır. Xarici dövlətlər əlindən gələni etdi. Xarici dövlətin elə əlindən o gələrdi ki, onları tənbih eləsin. Amma yenidən bunların, yəni bunlar da qəbul elədilər, xatirinizdə olsa bir müddət parazit olmadı. Amma yenidən bu parazitlərin başlanması, bu televizyon bir şeydir. Onlar, məsələn, adətən xəbərlər vaxtıdır. Daha çox xəbər vaxtı bunlar parazitləri buraxırlar. Bir neçə saat, bir iki saat və yaxud canlı bu cür proqramlar zamanı buraxırlar. O elə o vaxtda öz işini görür. Və fərq eləməz. Yəni, cəmiyyət onda baxmasa da təkrarına bunu baxır, ayrı baxırlar. Yəni, bir növ bu parazitlərin buraxılması məntiqsizdir. Çünki cəmiyyət onu canlı olmasa da onun təkrarını görür. Bəs bu cəmiyyətin sağlamlığı üçün böyük bir təhlükəli bir məsələyə bunlar qol qoymaq və bunu davam etdirmək, bunun heç bir yəni, anlamı və nə hədəf, məqsəd nədir, onlar necə izah eləyə bilər, yoxdur, biz bilmirik. Yəni, bunlar bu qədər onsuz da böyük cinayətlər törədirlər, üstə gəlir. Bu, çox maraqlıdır. Sadıq bəy, əgər sizin bu məsələ ilə bağlı bir fikriniz olsa, mən yəni, bu vaxtda bu qədər. Bəy, bununla bağlı biz hər dəfə ki, veriliş aparırıq, canlı verilişlər olur. Görürsən ki, məlumat gəlir ki, məsələn, Təbrizin ya Ərdəbilin ya Zəngənin ya Tehranın filan bölgəsində artıq Günas TV göstərmir. Və o Hotport deyilən o şeydən mahvaradan ki yayılır. O orada başqa kanallar hətta deyirlər ki göstərir, ancaq sizin kanal göstərmir. Və görünür ki, yəni rejim birbaşa Günas TV-ni hədəf alıbdır ki, onun o hər halda müxatəblərini nəzərə alaraq çalışır ki, o yayınların qarşısını alsın. Amma bir gerçək ki, hamımız unutmamalıyıq. Burada bir cinayətdir ki, rejim tərəfindən millətə qarşı, o vətəndaşa qarşı aparılır. Yəni, rejim, bu cinayətdir, bu qeyri-qanuni bir işdir. Bunu elə-belə üstündən keçməsi məncə çox qeyri-adi baxılmalıdır buna. Yəni, üstündən keçə bilmərik biz bu. Hə, bir parazitdir filandır. Çünki insanların səhhətinə, onların uşaqlarının, siz qeyd elədiniz, yaşlı insanların səhhətinə nə qədər pis təsir edir. Yəni, insan oturub evində, bu parazit onun bədənində apardığı o təsirlərə görə bir sıra xəstəliklərə duçar olur. Özü də oturub evində, yəni heç bir xəbəri yoxdur. Necə ki, çox təəssüf ki, alırıq məlumatlar ki, Təbrizin, Ərdəbilin, ümumiyyətlə Güney Azərbaycan bir çox şəhərlərinin içməli suyu çox zəhərlidir. Yəni, rejim hər tərəfdən biz görürük ki, bir baskı uygulayır, bir yəni, qeyri-qanuni vətəndaşların haqlarını pozan fəaliyyətlə məşğuldur və insanlar buna susur. Bilirsiniz, narahat eləyən, yəni, bizi narahat eləyən məqam əsas budur ki, bizim insanlarımızın, bizim millətimizin başına belə bir oyun gətirilir. Amma millət buna etiraz eləmir. Buna etiraz eləmir. Bunu yazmaq lazımdır, çizmək lazımdır, etiraz eləmir. Çünki bu qeyri-qanunidir. Deyək ki, mətbuat yayımı ya televizyonun yayımının qarşısını almaq üçün, nə bilim, nə eləmək üçün. Əgər bunlar həqiqətən də fikirləşirlər ki, məsələn, xarici televiziyalar onların vətəndaşlarına təhlükəlidir, nədirsə, o zaman özlərinin televiziya proqramlarında, verilişlərində,
fəaliyyətlərində yeniliklər gətirsinlər, rəqabət yaratsınlar. İnsanlar mahvariyə baxmasın, getsin onlara. Amma öz verilişlərində ancaq hara baxırsız molladır. Kimə deyirsən, deyir, elə bir antena düşüb məsciddə. Televizyon anteni məsciddədir. Elə hər kəsə baxırsan, bir dənə, məsələn, kanal 1-ə vurursan, görürsən, bir molla oturub. Özü də işləri, gücləri nədir? Rəvayət. O birisinə vurursan, görürsən, yenə oturubdur. Yenə işi, gücü nədir? Rəvayət danışmaq. İmam zamanı filan kəs gördü, filan kəs filan şey elədi, evlənmək belə olacaq, siğəni belə eləyin, filan şey elə eləyin. Ancaq belə, nə bilim, biraz cinsi məsələlərdən danışırlar səhərdən axşama. Heç belə insanların gələcəyinə yönəlik, insanların istəyinə yönəlik, insanların təfriyinə, əyləncəsinə yönəlik, insanların maariflənməsinə yönəlik, insanların deyək ki, demokratik dəyərlərə sahib olmasına yönəlik heç bir şey yoxdur. Bir sıra ideoloji şeylər və onun əsasında deyək ki, daha çox rəvayətlərdən istifadə edib, imam zamanın gəlməsi, başqa bu kimin sözlərdən istifadə edib. Təbii ki, o insan da baxır, yəni onun da dünya görüşü var. Başqa kanallara baxır, xarici kanallara baxır, görür ki, bunların dediyi ilə dünyanın gedişatı yerlə gözət fərq edir. Təbii ki, onu da o seçmə imkanı olanda o artıq xarici kanalları seçir. Çünki daha yaxşı maariflənir, daha düzgün xəbər əldə edir, daha düzgün təhlil əldə edir və o baskıdan qutarmaq üçün bu istəyir ki, o mahvaralardan istifadə edir. Dünyanın hər yerində belə bir şey vardı. Məsələn, dövlətin müəyyənləşdirdiyi bir sıra rəsmi kanallar vardı ki, onlar yayımlanır. Bir sıra da kanallar var, məsələn, kabel kanallarında. Gedirsən, pulla alırsan, istəyirsən 200 dənə, 500 dənə filan. Ya mahvarı ilə şey edirsən, 500 dənə, nə qədər istəyirsən o kanallardan. Kullanırsan ya kullanmırsan. Yəni, burada öz seçimiyə qalıbdır. İnsanlar da baxır, ona nə lazımdır, hansı verilişlər lazımdır onun ailəsi üçün. Nə verilişlər? Onu seçir, ona uyğun bir, deyək ki, bir kabel kanalı, ya bir neçə kanalı alır, baxır və yaxud mövcud kanallarına qan edir, baxır, heç bir problem də yoxdur. Normal xəbərini də əldə edir, normal təhlilini də əldə edir. Bilir ki, bundan əldə edəcək, yəni televiziyondan əldə edəcək məlumatlar onun özünə, ailəsinə, gələcəyinə, ictimai, siyasi fəaliyyətinə müsbət təsiri var. Amma biz baxırıq ki, İranın bütün kanallarının təsiri yalnız ağlatmaqdır, qorxutmaqdır, yalandır, boş-boş sözlərdir. İnsanlar da artıq bıxıbdır, yorulubdur, istəmir, baxsın. Bunlar zorla deyir, yox, baxmalısın, yox, baxmalısın. Buna görə də, yəni, konkret bir siyasət əsasında İstəmirlər ki, o cəmiyyət oyansın, faallaşsın, öz haqqını tələb eləsin və xüsusilə qeyri-fars millətlərin yaşadığı bölgələrdə, Azərbaycan türklərinin yaşadığı bölgədə, Güney Azərbaycanda bu daha sıxı uygulanır, amma xəbərdarlığı budur. Bu parazitlər insanlarımızın səhhətinə, onların uşaqlarının, ailələrinin səhhətinə böyük mənfi təsir edir. Bunu bilən insanlarımız, ziyalı insanlarımız, dəyərli millətimiz bilməlidir və buna qarşı etiraz eləməlidir. Çünki görmürük, bu yoxdur, o elə deyil. O vardır, o maalesef tətbiq olunur, çox acınacaqlı da nəticələri ola bilər. Bütün bunların qarşısını almaq üçün mənə elə gəlir ki, hər halda o vətəndaşlar bir aksiya başlamalıdır, bir kampaniya başlamalıdır bunun əleyhinə ki, siz bizim sağlamlığımızı təhlükəyə atacaq fəaliyyətdən əl çəkin. Bu, insanların haqqıdır, düzdürmü? O, çünki birbaşa onun sağlamlığına ziyan verir bu parazit. Ona görə də mənə elə gəlir ki, heç bir bəhanə ilə rejim bunu tətbiq etməməlidir və insanlarımız da bununla bağlı bir, yəni konkret bir etiraza keçməyin vaxtıdır artıq. Sağ olun, çox təşəkkürlər. Növbəti toxunacağımız məsələ bu... Tehrandakı olaydı, bələdiyyə işçilərinin Ərdəbildən olan bir soydaşımızı orada öldürülməsidir. Mən əvvəla bunu, yəni sözü sizə vermədən öncə bunu siz daha yaxşı izah edəcəksiniz yəqin ki, bunu demək istərdim ki, dünyanın hər yerində insanlar bir ədalətsizlik görəndə ona biganə qalmır. Hər yerdə bu belədir.
Yəni buranın özündə də, yəni cəmiyyət görsə ki, orada bir nəfər və yaxud iki nəfər hansısa bir qeyri-normal bir hərəkəti var filan, yəni getməzlər, dayanarlar və bu məsələ, yəni biri götürər, polis çağırır, hərə bir iş görür. Düzdür. Yəni burada ona görə də bu ədalət elə bir şeydir ki, insan heç bir vicdan ondan qaça bilmir. Yəni hər bir insan, vicdanlı bir insan onun gözünün qabağında görsə ki, birinə qarşı bir ədalətsizlik var. Yəni mütləq dedim vicdan olan şəxs əlindən nə gəlirsə eləyir ki, ta onun qarşısını alsın. Keçən dəfə Təbrizdə bələdiyyə gətirib güya mağazaları bağlayır deyə gətirib beton düzəldib, beton qoyub bu mağazanın qapısına ki, yiyəsi bunu aça bilməsin. O betonun biri düşdü, bir qız öldürdü, bir dədəsini yaraladı, cavan qız idi filan. Cəmiyyət sanki heç bir şey olmayan kimi, yəni belə vız kimi bir şey gəldi və getdi. Halbuki o Təbrizin, Təbriz cəmiyyətinin də orada olan oradakı ailənin hər hansı bir üzvün ola bilərdi, hamı üçün, bilmək olmazdı. Yəni bu gələcəkdə də bilmək olmur. Yəni ayrı cür hadisələr, olaylar təkrarlanır. Və çox buna bənzər olaylar olur. Tehranda da hər halda Ərdəbildən olan bir soydaşımız oğlu ilə maşından gedirmiş. Bələdiyyə maşını quldurlar, yəni şəhərdarının məmurları gəlir, verir, saxlatdırır və nələr baş verir. Onu sizdən eşidək ki, bu hadisə cəryan nədir? Belə olub ki, bir azərbaycanlı Ərdəbildən olan 4 uşaq atası Əli Çırağı adında 14 yaşında oğlu ilə Tehranın küçələrində, xiyabanında gedirmişlər maşınla. O bələdiyyənin işçiləri Səddi Məbər deyilən, 4-cü, Tehranın 4-cü məntəqəsinin Səddi Məbər işçiləri, şəhərdarı işçiləri keçiblər. Bağışlayın, həman bu Təbrizdə ölən qızın da səbəbi elə Səddi Məbər məmurları. Bəli, onlardılar. Onlar maşını zorla saxlayıblar. Bu insana deyiblər ki, bu maşın saxlanılmalıdır. Və bu da deyib ki, mən 110-a zəng eləyim, o polis gəlsin. Hətta yəni əgər bir kriminal hadisədirsə, polis baxır. Siz yəni, buna, polis bələdiyyənin nə işi var, kim maşını harada sürür? Sizə heç bir aidiyyəti yoxdur ki, bu nədir, nədir. Polis gəlsin, bunu polis araşdırsın. Uşağı da maşında oturub, o 14 yaşında uşaq. Uşağa deyib ki, sən düşmə, sən qal. Sən qal burada. Orada bu cəhd eləyəndə ki, telefon eləsin və s. O məmurlardan biri bunu tutub, qalan 3 nəfəri bunu ölümcül döyüblər. Birinin əlində də pəncə boks olub. O pəncə boksa onun gicgahına vurubdu və onun nəticəsində bunun beynində qan sızma. Bu pəncə boks dedin, pəncə boks İrana məxsus bilirsiniz də bir alətdir. Bəli. Onu İrandan kənarda dünyanın heç yerində bir çox məmləkətlərdə heç vaxt onu elə bir şey rast gəlməmişəm. Mən də görməmişəm. Amma orada çox rayicdir. Yəni orada o daha çox o küçə belə 5 barmaqlı keçir bura, ucunda dəmirlər vurur. Ucunda dəmir var, bu böyrlərində belə uzun dəmir var, aşağısında, yuxarısındakı. O zərbəni vurur, məsələn, üzə bu tərəfi ilə istəsə birinin arasında cızıq eləsin, ya kəssin. Ya burası ilə kəsin, elə bir şeydə düzəldirlər. Və bu bələdiyyə şəhərdarı məmuru. Bu cinayətkarların, yol kəsənlər, xiyabanda... Onların cibindən çıxsa normaldır, amma bələdiyyə məmuru. Amma bələdiyyə məmurunun belə bir söyüq silah sayılır da bu gəzdirməsi və bir insanın, deyək ki, durduq yerə onun beyninə, başına belə bir zərbə vurasın, sonra da o qan axma, beyninə qansızma nəticəsində... Bimaristana götürürlər, bimaristanda əməliyyat olunur. Əməliyyatdan sonra bunu ICU yox, normal otağa göndərirlər. Deyirlər ki, orada yer yoxdur. Sonra təzdən bunu əməliyyat edirlər. Sonra görürlər ki, ailəsi görür bunun vəziyyəti ağırdır. Xüsusi bimaristana aparırlar. Orada da artıq o cavab vermir və bu insan həyatını dəyişir. Yəni, bu çırağıdır. Bəli, Əli çırağı artıq həyatını dəyişir və İndi onun ailəsi bu məsələ ilə bağlı məhkəməyə müraciət eləyiblər, şikayət eləyiblər. Hələ o 4 məmur vurandan sonra, bu insan yıxılandan sonra aradan çıxırlar. Haradadılar, kimdilər, nədilər, bu günə kimi hələ
kimliyi tutulmaları falanlarından heç bir şey yoxdur. Qalibov ki, məsələn, şəhərdarı Tehrandır. Nə bilim, qadın kişini iş yerində ayıraq falan şeylə, hər şey İslamı olsun, nə bilim nə olsun. İslamın əgər ədaləti budursa, bu ədalətsizlikdir. Bəli, burada da bunun yıxı var. Bu şeydə də yəni görünür ki, həmin adamdır. Bəli, həmin insanın o hansı vəziyyətdə yıxılıb qalıb. Və təbii ki, indi 4 uşaqla bununla bağlı Ərdəbilin millət vəkili Pir Müəzzin bir məsələ qaldırıb parlamentdə ki, Daxili İşlər Nazirliyi, Şəhərdari və digər orqanlar ki, bununla məşğul olmalıdır, məhkəmə və s. bu məsələni araşdırıb cavab verməlidir. Bu, Daişin davranışıdır. Bu, xuşunət onların xuşunətinə bənzər xuşunətlərdir ki, vətəndaşlara qarşı olur ki, məncə çox haqlı olaraq bunu deyibdir. Hər halda bugünə kimin heç bir reaksiya yoxdur və sizin bəyəqləri qeyd elədiyiniz ki, bizim insanlarımızın reaksiyasının olmamasının səbəbləri nə ola bilər axı? Bir adamın haqqı pozulur, biri zəifdir, öbürsülər gəlir, onu döyür küçənin ortasına. İnsanlar yaxınlaşmır. Biri-birini bıçaqlayır, insanlar yaxınlaşmır. Polisə demir, heç bir şərait yaratmırlar ki, bu hadisə olmasın. Yəni, dəfələrlə siz yəqin ki, görmüsünüz birini neçə ay bundan qabaq, 25-30 dənə qarınından bədənin müxtəlif yerinə bıçaqladılar küçənin ortasında. Hamı durub qıraqdan sanki bir filmə baxırlar. Bunun da səbəbi odur ki, hər gün kütləvi şəkildə İran şəhərləri müxtəlif meydanlarında insanları dara çəkir, şallaqlayır. Və bu günləri ilə, bugün Xoyda bir nəfəri edam eləyiblər insanların qarşısında. Yəni, rejim bu cinayətləri törədir, insanlara insanın dəyərini heçə gətirib. O qədər endirib aşağı ki, insanlar... Bir insan nədir, onun dəyəri nədir, onun yaşam haqqı nədir, onu necə qorumaq lazımdır. Onların heç birisindən demək olar ki, çoxlarının heç məlumatı yoxdur və heç onu dəyərləndirmirlər. Siz çox doğru dediniz. Avropa ölkələrində, qərb ölkələrində istənilən bir şəraitdə, məsələn, yersiz yerə əgər maşını siqnalını verirsənsə, o etiraz edir, niyə siqnalı verirsən, nə olub ki burada? Yəni, niyə siqnal versin? Amma, məsələn, gedin böyük şəhərlər, Təbrizə, Ərdəbilə, yerli-yersiz insanlar siqnal verir, bir-birinin əsəblərində oynayır. Bir maşın öbürsünün qarşısına gelir, bu əlin qoyur, barmağın qoyur o siqnalın üstünə, görürsən, 10 dəqiqədə onu dalıca siqnal verir ki, mən də onu hirsdən. Yəni, bir rəvani, bir şey problemləridir. Qayıdır, Sadıq bəy, keçən dəfədə biz qısa da olmuş olsa, bu vaxtda biraz söhbət elədik cəmiyyətdə psixoloji pozuntusuna. Çox təəssüf. Cəmiyyətin, yəni bu rejim, millətin o rəvani baxımından tamam psixi bir hala duruma gətirib. Bəli. Yəni bir bələdiyyə məmuru əgər cibində pəncmox gəzdirirsə, yəqin 100% onun silahı da var. Əlbəttə. Və bunu çox rahatcasına istifadə edir, özü də günüz gün orta çağında vırır, adi vətəndaşı başından yıxır. Bu və buna bənzər o qədər nöqtələrdə bunlar cəryan eləyir. Onun üçün biz keçən dəfə rəqəm oxuduq. Qətillər nə qədərdir, ayrı, nə bilim, boşanmalar nə qədərdir, bunların hamısı məvaddi müxəddirlər filan-filan. Yəni, bunların hamısı çox təəssüflər olsun ki, əgər bu cəmiyyət, yəni mövcud bu özünü tapan, özünü görən cəmiyyət, sağlam qisməti. Bu ölkədə, bu məmləkətdə ayağa qalmasa, bu məmləkəti xilas etməsələr, tədricən özləri də onların içində boğulub, tədrici məhv olub gedəcəklər. Əlbəttə. Yəni, İran cəmiyyəti söhbət edir, burada Azərbaycandan getmir. Yəni, İran olaraq oradakı bütün yəni, millətdən söhbət edir, bütün cəmiyyətdən. Bu rejimin, deyək ki, siyasəti içində yəni, yaşayan. Bəli, bu hakimiyyətin, molla hakimiyyətinin siyasəti nəticəsində adi cəmiyyətlər məhv olur, özləri inkişaf edir, pulları var, paraları var, silah gəlişdirirlər, neynirlər, filan bəhmən və milləti yavaş-yavaş onunla axırına çıxırlar və nimunələri də budur. Bunun bir yolu var, bunun ikinci yolu yoxdur. O adamlar ki, bugün İranda oturublar, gözlərini tikiblər Amerikanın təyyarələrinə ki, nə vaxt gətirib bomba tökəcək və yaxud İsrailin təyyarələrinə ki, nə zamansa qərar veriləcək, gəlib bomba tökəcək, yanlış fikirdədir. Əlbəttə. Yəni, o məmləkəti orada yaşayan insanlar məsələsini həll eləməlidir, taleyin həll eləməlidir.
necə Şahinkin əll elədilər. Bunların da taleyini o millət əgər səfərbər olmasa, əgər, yəni, mən qoy məndən dəyməsin, məndən keçsin, o birisinə dəysin kimi düşüncə olsa, qorxmadan, qorxuram, mən çıxanmərəm, hələ vaxtı dövür, zamanı dövür, filan, otursa evində. Və yaxud başqası gəlsin, bu, çıxsın. Onsuz da məhv olursan. İki, bu, yəni, iki yolla. Biri tədrici yavaş-yavaş, biri də var ki, heç olmasa, yəni sən insan deyək ki, haqqım adı da, sanı da qala ki, bu çıxdı öz vətənindən, öz namusundan, öz haqlarından müdafiə elədi, difa elədi. Onun, və bir cığır açır, bir yol açılır gələcəyə, gələcək gənclərə, cavanlara, onları xilas eləyir ki, daxil də öz evladı, qohumu, qəbiləsi və s. Biz elə onu üzr istəyirəm, bu danışanda ki, insanları, məsələn, rejimin özünü görürsünüz, bütün cinayətləri eləyir, bu tərəfdən də deyir, bizim qurtarıcımız İmam Zamandır. İmam Zaman gələcək hər şey qaydasına. O vaxta qədər də Xaməni görürsünüz də, da istədiyini eləyir, hələ üstəlik deyir ki, qadın və bir kişinin və yaxud bir ailənin haqqı yoxdur uşaqlarının tənzimlənməsində özləri qərar versin. Ki, məsələn, mənim iki uşağım olsun, üç uşağım olsun, ya beş uşağım olsun. Deyir, sən borclusan, sən gərək, sən çoxlu uşaq doğasan, biz cəmiyyəti 150 milyona çatdırmalıyıq. Sizcə bu bir ailəyə ki, bu iqtisadi durumda sərf eləyirmi? Məsələn, 15 dənə, 10 dənə, 8 dənə, 9 dənə uşaq olsun. Sən ona sərf eləyər 1 dənə, 2 dənə, uzağı 3 dənə. Amma bu rejimin, baxın görün, bir tərəfdən İmam Zamana çeyirlər, bir tərəfdən deyirlər cəmiyyəti artırır, o birisi tərəfdən də insanlara dolayısıyla bunu çeyirlər, siz fikir verirsiniz, verilişlərdə zəng eləyəndə deyirlər ki, bir rəhbər olsun, bizə desin, biz nə qayıraq. Yəni, belə baxanda görürsən ki, hər şeyi bir başqasına, qurtarıcını bir başqa amildə görmək, Amerikada görmək, nə bilim, gətirsinlər, bombu töksünlər, canımız qutarsın da görmək. Amma özüm hərəkət edeyim, öz haqlarımı qoruyayım, öz haqlarımı bilim. Necə mən, niyə bir Azərbaycanlı Ərdəbildən durub getməlidir Tehrana, orada fəhləli eləməlidir, bir fəhlənin dörd uşağı ilə indi əsir yesir qalsın, heç adam, kim ona sahib çıxmasın, yəni sahib çıxmırlar, o adamlar kimdir, nədir, yəni bu bir millətə qarşı olan haqsızlıqdır. Bir ailə deyir, bir nəfər deyir. Milyonlarla, minlərlə bu insanlar var. Özü dəfələrlə Günah TV-də göstərilib ki, yəni yeməyə ət tapırlar, soğanı suva atıb, qaynadıb içirlər. Çörək yox, uşağın ayaqqabısı yox. İgid-igid oğlanlar gözünün yaşını tökür ki, mən uşağımın aclığına dözə bilmirəm. İgid-igid oğlanlardırlar bunlar. 20, 30, 35 yaşında cavan, səhərdən də axşama işləyir. Bunun yaşadığı yer, görmüşsünüz, çadırlar kimi belə yerlər, Hələbiyabad deyilən bir şeylər, o şəkildə. Yəni, bizim milləti görün, necə didərgin salıblar bu vəziyyəti. Bizim indi başqaları ilə işimiz yoxdur. Kim nə bilər, özü bilər. Hə? Amma Azərbaycan türkləri, deyirik, 30 milyon, 35 milyonsuz. Onun ailən qismi heç olmasa 15-20 milyonumu var, 10 milyonu var, 5 milyonu var. Bu insanlar da əl-ələ verib bu haqsızlıqları başqalarına anlatmalıdırlar. Buna qarşı bir etiraz eləmək, mübarizə eləmək. Hər şey, yox, gərək nə ola ki? Gərək, məsələn, bizi yıxalar hamımızı, sonra bıçağı diriyələr boynumuzun şeyindən, sonra da kəsəcəklər də. Bugünləri Daişi, məsələn, görürsünüz, necə qoyun başı kimin tutub kəsirlər küçələrdə. Eyni şeyi bu rejim eləyir də, indi onu cihaz, dalğa, parazit göndərir, suyumuzu zəhərləyir, gölümüzü qurudur, insanlarımızı işsiz vəziyyətə şeyi aparır. Müxtəlif yollar. Müxtəlif yollar, yəni eyni fəlakəti başımıza gətirirlər. Bütün bu fəlakətlərin hamısını bütün görməliyik və bütün bu fəlakətlərdən qurtarmaq üçün hamımız özümüzü sorumlu görməliyik. Yoxsa Həsən gəlsin, Hüseyn gəlsin, İmam Zaman gəlsin, kimsə gəlsin, bunlar hamısı uydurulmuş sözlərdir. Və insanlar o iradə, milli iradə ortaya qoyulmalıdır. Hər halda indi daha çox içərdə olan bizim həmvətənlərimiz, soydaşlarımız məsələni daha yaxşı bilirlər. Bir ailə başsız qaldı. Mən gördüm o, şəkildə qoymuşlar xanımı, uşaqları. Heç olmasa, yəni bu ailəsinin başını fəhləliklə, filanla bu Ərdəbildən durub gedib Tehranda bunu keçindirirmiş. Yeri gəlmişkən elə bu mövzuya mən qatmaq istəyirəm. Axırıncı bir mövzumuz var. Sonra telefonları da açarıq. Ruhaninin
səfəri ilə bağlı, Ərdəbil səfəri ilə bağlı Molla Amilinin bir açıqlaması var. Ərdəbil Limon Cüməsinin. Əlbəttə, bu açıqlama hər halda haqlıdır, yəni düz deyir, amma biz bilirik ki, Amili Azərbaycan xalqının ürəyə yanmışlıqdan demir. Yəni, onun hədəfi, məqsədi siyasi məqsəddir, bəli. Bunlar bilirsiniz, sülgəralarla bunların arasında olan bir problemdir. Amma o, hər halda mövzu doğru mövzudur. O deyir ki, ruhani Ərdəbilə gəlməyi belə pis olmadı. Amma nə gətirdi? Nə verdi Ərdəbilə? Heç bir şey. Yəni, biz onsuz da bu məsələni danışmışdıq. Orada getmir, orada projələr, nə bilim, tərhlər versin və yaxud nəyisə icra eləsin, filan bəhmən. O əslində, əgər doğru idisə, açılışa gedərdi. Bəli, açılışa gedərdi. O gedib yenə də vədə vəydilər deyilə filan. Sonra Molla Amili güya buna deyib ki, Ərdəbillə Muğan arasında bir dəmir yolu çəkək, qatar yolunun. Bəli. Yəni, bu belə bir projənin tərhi var, hazırdır, sadəcə əmrin ver. Bu da çox qəribədir. Məsələn, o qərarı bunlar nə tezliyə verə bilirlər. Bu da heç deməyib ki, məsələn, biz bunu bərrəs elərik. Elə orada həman söyləyib ki, keç sənətin, Muğanın məhsulu filan o qədər döyür ki, onun üçün qatar yolu həzin eləyə, sərf eləyək. Baxın, halbuki əvvələ bu da qatar yolu rahahən təkcə məhsulat üçün deyir ki, rahahən sərnişin aparır, yəni müsafir aparır, rahahən ayrı-ayrı yüklər aparır. İndi Muğanın nəftinə bunlar daraşıb. Sabahları onu nə ilə daşıyacaqsan sən? Onun üçün mütləq, yəni bu, yəni bu istər-istəməz bu xətti çəkmək, indi bu Farsnişin yerlərdir, şəhərlərin hamısının arasında rahahən var. Yəni dəmir yolu var. Amma Muğanda bir dənə də dəmir yolu yoxdur. Yəni Ərdəbili Muğana bağlayan, Təbrizi Muğana bağlayan. Halbuki Muğan, bu keçdü sənət deyilən yer, fikir eləmirəm, İranda ikinci bir yer ola ki, o cür keçdi sənət kimi səmərəli olsun. Çünki torpağı səmərəlidir, ərazisi çox genişdir, aran yəni bir yerdir, çox saf, dağ döyür, daş döyür. Muğan bir tərəfi araz, əkin üçün bir tərəfi xəzər, yəni ab-havası baxımından, əkinəcək üçün ab-havası baxımından çox gözəl. Xüsusən də suy olanda ki, suyu da hər halda hər zaman həmişə var. Onun üçün hələ üstəlik Muğanda Biləsuvardan bir gömrük var. Azərbaycanla arasında, yəni Quzey Azərbaycanla Güneyin arasında bir gömrük var. Təxminən 1 milyona yaxın ildə təkcə insan gəlib gedir. 1 milyona yaxın səfər. Bunlar, təsəvvür eləyin ki, bunları daşımaq, bunları aparmaq. Müxtəlif, yəni həkimə gələn var, ticarət edən var. Nə qədər yolda o yol qəzalarının sayı azalır. Bəli, bəli, çox şeylərə son qoya bilər, yəni bu məsələ. Yəni, baxın, məsələ, bunu ruhani qəbul etməyib. Biz deyəndə ki, bu rejim ruhanisindən tutmuş ta kimi hakimiyyətdədir. Azərbaycan düşməndir, bəlkə bir iddə bəlkə qəbul eləməyib. Bilənlər var. Yəni, bu rədd eləyib. Deyib ki, yəni, belə bir özü məntiq, çox məntiqsiz yəni, bir cavab. Sizdən də eşidək, telefonumuzu açıq qoyaq. Birinci o məntiqsiz cavabından başlayaq. Birinci, prezidentin haqqı yoxdur ki, belə bir təklifə özü elə oradaca münasibət bildirsin. Ən uzağı deyə bilər ki, bu məsələnin nə bərrəs olmalıdır. Bəli. Bunu məsələn göndərin şuraya, məsələn şeyə, bu idarəyə filan filan, bərnamə rizi, nə bilim nə. Orada hər halda bu idarələr var ki, tərhləri, layihələri hazırlayırlar, göndərirlər mərkəzə. Ora getməlidir, onun bütün təfərrüatı araşdırılmalıdır və s. və s. Amma bu ruhani təbii ki, çox haqsızcasına və çox axmaqcasına deyək, yəni bir prezidentin statusunda olmayan bir cavabı verib ki, hə, bu belə olacaq, belə olacaq, bu sərf eləmir ona görə. Başqa tərəfdən, Azərbaycanın, Güney Azərbaycanın şəhərlərini birləşdirən, kəndlərini birləşdirən yol, yəni şəbəkə ahəni yoxdur, dəmir yol şəbəkəsi yoxdur. Bu sual olunur. Nədən olmamalıdır?
bizim mümbit şəraitimiz var, imkanlarımız var, o şəhərlər arasında əlaqələrin qurulması, şəhərlər arasında inkişafı nail olmaq üçün dəmir yolu şəbəkəsinin olması zəruriyyatdandır. Bu bir çox məsələləri həll edir. İqtisadi cəhətdən, turizm baxımından. O qədər bunun müsbət tərəfləri vardı ki, görünür ki, bunlar təbii ki, bu müsbət tərəfin heç birisini icraya eləmək istəmirlər heç. Çalışırlar ki, bu məsələni müxtəlif bəhanələrlə üstünü örtsünlər. Əgər kimsə də nəyisiyə görə belə bir məsələləri qaldırır, onun da qarşısını alırlar. Təbii ki, bu Ərdəbilin İmam cüməsi, o Əhməd bəy demişkən, o qara əmmaməli vayallı, vay, nə deyirdi, o Əhməd bəyin çox gözəl bir yanaşması valaylı, var. Valaylı. Valay verən İmam cüməsi. Onun bu yanaşması siyasi yanaşmadır. Biz bilirik, siz də çox gözəl dediniz ki, Xaməneyi ilə ruhani arasında və yaxud usulgəralarla ruhani arasında müəyyən özləri haqqı hesabları vardı ki, çalışırlar müxtəlif formada o haqqı hesablarını çürütsünlər və hər kəs öz tribunundan istifadə eləyir, öz baskısını yapır. Həsən Ruhani gəldi, Seda Simanı pislədi Ərdəbildə ki, Seda Sima belədir, bizi şərait yaratmırlar və s. və s. Seda Sima da dini rəhbərin birbaşa əmri ilə fəaliyyət göstərən bir qurumdur. Bunlar da fikirləşirlər ki, təbii ki, Həsən Ruhaninin qarşısında durmaq üçün hansısa məsələləri qoymaq lazımdır. Amma istənilən halda burada hər iki tərəf öz maraqları üçün nə istifadə eləməlisinə baxmayaraq, burada bir gerçəklik var. Gerçəklik də budur ki, Azərbaycanın bütün imkanları görməzdən gəlinir. Azərbaycana o imkanlar yarada bilərlər ki, Azərbaycan inkişaf eləsin, Ərdəbil inkişaf eləsin, deyək ki, Muğanın kənd təsərrüfatı, meyvəsi, tərəvəzi məhsullarının bir neçə dəfə artmasına səbəb olsun. Bilirsiniz, orada məhsullar çıxır, o məhsulların satılması, şəhərlərə gətirilməsi, onun, deyək ki, meyvədir, tərəvəzdir, bunlar daha tez gəlməlidir şəhərlərə. Depo olunmalıdır, nə olmalıdır, paylanmalıdır. Yəni, əgər dəmir yolu şəbəkəsi olursa ki, Muğanı birbaşa Təbrizə, Ərdəbilə, Zəngana, Həmədana, başqa-başqa yerlərə bağlasın, o imkanlar sağlana bilər. Amma çox təəssüf ki, bütün bu məsələlərin hamısını görməzdən gəlirlər və Cavad bəy, yəni burada yenə də həmişə biz nə deyirik? Yenə qayıdır, gəlir bir millətin yanaşmasından aslı olan məsələlər olur. Biz baxırıq nə Ruhani, nə başqası, nə Xaməneyi, nə onun adamları. Bu millətə canı yanmır, ürəyi yanmır, onun inkişafını istəmir heç birisi. Bu elə amili də istəmir. Amilin əgər istəsəydi, Ərdəbilin suyu illərdir zəhərli sudur, təhlükəli sudur, onu qaldırmadı. Ərdəbilin yeraltı sularında nüvə tullantılarını aparıb o dağların ətəklərində bastırırlar, ona etiraz eləmədi. Ərdəbilin içməli su problemi var, Ərdəbilin kənd təsərrüfatı problemi var, Ərdəbilin şəhər problemi var, Ərdəbildə insanlara olunan zülmlərlə bağlı problem var, milli faallarımız tutulubdur, onunla bağlı problem var. Bu amili gic-gic işlərlə məşğul olur, boş-boş vədlərlə məşğul olur, boş-boş sözlərlə vəd olur, məşğul olur, cürbəcür rəvayətləri deməklə məşğuldur. Amma bütün bunlara rağmen biz bir şey bilməliyik ki, öz haqqımızı özümüz əldə etmək üçün hansı işləri görməliyik və onun istiqamətində o mübarizələrimizi aparmalıyıq. Yəni, bu bizim də, sizin də qaldırdığımız bu məsələlərin hamısında bir yəni, hədəf budur ki, insanlarımız haqsızlığı görsün və haqsızlığa biganə qalmamağı öyrənsin. Evet. Bilsin ki, haqsızlığa susmaq olmaz. Çox təşəkkür. Telefonlarımız açıqdır, əziz soydaşlar. Telefon zamanıdır. Eləyə bilərsiniz, əlaqə saxlayasınız. Bugünkü, bu axşamki mövzularla bağlı söhbət eləyə bilərsiniz, suallarınız olsa, əlavələriniz olsa. Buyurun, Tehrandan ilk telefonumuzu qəbul edək. Yorulmayasın, Cavad bəy. Mən də qulaq asa bilsən. Yorulmayasın.
Buyurun, buyurun. Çox təşəkkür edirik, buyurun. Sağ olun. Cavad bəy, bizim Həsən Zuhanın gəlməyinə istəyirdim mən bir məsələ deyəm sənə. Buyurun bəy. Bizim kəndə qabaq parçasından gələrdi, bu arvadlar çıxmazdı almağa. Çıxmazdı almağa, bu deyərdi səfə durun, səfə durun. Yəni ki, müştəri çoxdur. Hı-hı. Bu içərdəki arvadlar deyərdi, baba, bəlkə görəsən bu nə gətirib? Onlar da kalmayacaqdı, tökülərdi üstünə. Nihatən Ruhan da gəlməmişdən deyir, səfə durun, səfə durun. Ahırda da heç zat yox. 70 nəmnesə dənə Ərdəbildə poroja düzəldəcək. İş düzəldəcək mərdima. Heç özüm ölüm 7 dənəsini də düzəltməyəcək. Elə səfə durundur. O parçası ki, gətirib deyirdi arvadlar, ay badı səfə durun, səfə durun. Heç kəs yox idi, yanımda. Deyirdi səfə durun ki, o içərdəki xanımlar eşitsin ki, bu nə gətirib çığırır səfə durun, səfə durun. Hərsəri anladırdı arvadları. O, bir də bu mavaddı müxəddir mordunda istəyirdim danışam. Mən nəsə ki, sizə qoşuləməmişəm, vaxtım olmuyor. Buyurun bəl. Mavaddı müxəddir İranın ələndirib hesab edəsən, nə Azərbaycan, Tehran, Təbriz, elə hamısı mavaddı müxəddir məsrəf edir. Mən o günü bir dənə yoldaşımdan soruşdum. Qoca kişi idi, sinini keçmişdi, 60-da sinini var idi. Dedim, niyə tiriyə çəksən? Dedi, baba, iş yox, xərc yox, pul yox, arvad, uşaq. Bunu da çəkməsən, bağrım çatlayar, səhk edəyərəm. Bu, mənim fişarımı biraz yatırdır. Ona görə çəkirəm ki, fişar zindəcim gəl aşağı. Sözüm yoxdur, xudafiz, sağ olun. Çox təşəkkür edirəm, çox sağ olasınız. Xudafiz. Bəli. O, kəsilən telefon eləyə bilər, yəni telefonlar ki, xəttə qala bilmirlər, təkrar əlaqə saxlaya bilərlər. Mən bir də onu deyim ki, bizim, yəni, bu, hər adətən bu vaxta qədər özümüz mövzulara toxunuruq, bundan sonraki zaman telefon üçündür. Bir də bir mövzu biz başlasaq, sonra siz çox qalırsınız, çox gözləyirsiniz, onun üçün sadəcə soydaşlarımız, əgər sualı olan olsa və yaxud əlavələr ki, daha çox hər şeyi bizdən siz yaxşı bilirsiniz, siz görürsünüz, dediyi məsələlərin içindəsiniz. Ona görə münasibət bildirməniz və yaxud dəyərləndirməniz çox-çox önəmlidir. Ki, bəlkə bizim bu dediklərimizdə həqiqət yoxdur. Yəni, bunları yəni bizim bilməyimiz daha yaxşıdır. Bəlkə bu deyilənlər bizə bir yalan filan bilgilər veriblər. O anlamda, yəni sizin münasibətiniz daha önəmlidir. Buyurun, Sarabdan eşidə, gəlum. Salam aleykum. Aleyhissalam, xoş gördük sizi. Salam. Xoş gördük səni və Sadıq bəyə də təşəkkür edirəm bəyəmizdə. Sağ olun. Bu yol barəsində buyurduz ki, istila, tren çəkələ Ərdəbilə, tren peşkəşləri olsun. O Sarabatdan vəxti gəlirsən, gedəsən Ərdəbilə, quru, soğuq, isfaltda köplər olub çola, həm torpaqlı, həm çola. Ki, ittifaqən o kətlərdə gələndə nə qədər o kənd adamlarından utuban kimindir. Maşınlar gəlir, öldürür. Bunlar heç vaxt eləyə bilməzlər. Əgər o sərin kimin bir yer olaydı, bu fasnişin beytla ustanlarında, İndi oranı eləmişdilər. Behiçdir, bərin eləmişdilər. Azərbaycan milləti... Siz elə düz deyirsiniz, o cəmkaranı nümunə vurmaq olar da, cəmkaran nə idi? Bu intizar ola ki, faslar, yəni reis-cümhurlar gələlə, ya məsullar gələlə Azərbaycana iş görələ çox iştibadır. Azərbaycanın yolu budur ki, İstəhlərin hər ustan cəmaəti kullən qalxa ayağa həqqin istəyə. Belə nə müsəllahanədir, nə bir ayrı şeydir, həqqin istəyə. Ta zamanı ki, mən deyirəm mənə nə, sən deyirsən mənə nə, hələ mənə növbət çatmayıb, elə günümüz budur ki, bu cürdür. İntizar, hər Azərbaycanın intizarı olar ki, Beysirat dövləti Xaməniyə gələ Azərbaycana qədəm götürə çox iştibahdır. Çox-çox iştibahdır. Elə bil ki, sən günüzü deyirsən gecədir. Gecəni deyirsən günüzdür. Yəni, bin o bu ağlın azlığındandır ki, intizarın ola sənə kömək edələ. Qeyri-mümkündür. Qeyri-mümkündür. Sağ olasız, var olasız bu bərnamədə.
Sağ olun, çox təşəkkür edirik. Buyurun Tehrandan, alo. Salam aleykum, Cavad bəy. Aleyk salam, xoş gördük, buyurun. Keyfin necədir, halın yaxşıdır. Təşəkkürlər, çox sağ olun, buyurun. Mən Tehrandan Muzahımın, istəyirdim bu... Sadiqdir onun adı, həmkərdir. Bəli, bəli. Mesela indi qulaq açmışam, təzə gəldim. Təqiq adım dinləm ki, həmkərdir. Bəli. Bu... Dərbarəyə Ay Ruhan ki gəlmişdi vəsəb Ərdəbilə. Ərdəbilin xidmət şərifi var, siz çox sözlər danışırsınız. Bir nəfər də ki, buradakı Xaçivitdə ki, buyurdunuz ki, ölübdü vəsəb bunu şəhridarının qarcərləri vurub. Bu düzdür. Amma xob, siz demişsiniz ki, onu nə üstə vurublar, nə cür olubdu, bunu gərək səriyanı da deyəsiniz. Bir nəfər ki, burada ölür, onu siz deyirsiniz. Yaxşı, siz deyin, siz deyin. Biz bilmirik, siz oradasınız. Mən deyirəm. Bakının özündə... Yox, yox, niyə vurublar? Yox, birinci, Tehrandakı niyə öldürüblər? İstəyəm, deyəm da, deyəcəm, qulaq az. Bakının özündə ki, mən baxırdım bir dənə, hesab xanıma, deyir, oğlan 32 dənə xəddi vahidin hesab iskahında 32 dənə... Baxın, biz dünyada baş verənləri danışsaq, elə o hər yerdə var. Biz demirik ki, niyə baş verir, biz demirik ki... Biz niyə budur ki, hər yanı müqəssir. Var, bəli, var. İndi siz deyin görə o adamı bələdiyyə, şəhərdar məmurları niyə öldürüb? Nəyə görə? Bəli. Yo, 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 bir dəqiqə. Siz dediniz onu deyirsiniz o tərəfin. Bəli, eşidirəm. Buyur mən sənin sözünə qulaq asım. Deyirsiniz o tərəfin bilmirsiniz niyə öldürüblər. Niyə öldürüblər? Onu bir dənə lütfən açıqlayın. Xoq, o müqəssirdir ki, ölübdür. Yox, yox, nə cür müqəssir? Nə icazə verir? İcazə verir. Nə edir? Niyə müqəssir? Mən əlan özüm, düz. Mən əlan özüm. 30 ildir Tehranda zindəcə edirəm. 30 ildir bu bələdiyyə məmurları, mənim əzim, şəxsən mən özümü danışam. Mən adamı yox. Mənim özümü niyə vurmayıblar? Mənim özümü niyə bərxurd eləməyiblar? Mən sizdən söz soruşuram. İcazə verir. Siz dediniz ki... Vurub öldürməni deyirsiniz, amma bilmirsiniz niyə öldürüb. Niyəni deyin, niyə öldürüb onu? Niyə öldürüb? Yox, niyə öldürüb? Onun dəlili vardı. Nə idi? Dəlili vardı vurublar. Dəlili nədir? Nədir dəlili, bilirsiniz? Sən burada niyə demirsən ki, dəlili? Əgər onu bilirsən ki, onlar vurublar, elə vurmağa deməzlər ki, dəlili nə vurdu, deyərlər ki, bunu bu işin üstündə vurublar. Yox, mən də soruşuram ki, siz bilirsiniz dəliliyin. Mən də səndən soruşuram ki, niyə bir tərəfə danışırsan, bir tərəfə ki, danışmazlar. Yox, yox, mənim sualım budur ki, siz dəlili... Yaban ki, bir tərəfə dəlili edib gələsən. Qulaq as, dəlilin bilirsiniz siz. Siz dəlilin bilirsiniz. Niyə öldürüblər? Nədir? Nədir, niyə öldürürlər? Mən dərdim bilirsən ki, televizyonun qabağını tutmursan, təbliğat edirsən, deyirsən. Qulaq as, yox, yox, yox. Mən dərdim... Siz onu deyin, dəlili bilirsinizsə, lütfən bizə də kömək eləyin. Deyin görə, niyə öldürürlər onu? Mən də sənə deyirəm, mən deyirəm ki, bunu ki, vuruplar, sən deyirsən ki, vuruplar, görsətdin də orada, mən də baxırdım, vurmuşdurlar, düzdür, xoq. Sən bunu demirsən ki, bu ağada nə o insanlar işinə mələyib? Baba, biz onu bilmirik. Siz bilirsiniz deyin də, deyin. Əgər bilməsən, gərək bu yetərəfə qəzavatı eləməyəsən. Axı, bunu öldürüblər, onu biz necə gizlədə bilək? Danışıb gərək iki tərəfə ola və deyirsiniz ki, eydam. Alan, o adam deyirdi ki, xuyda bir nəfəri eydam eləyiblər, xub. İcazə buyur, Alan Sadiq buyururdu ki, xuyda bir nəfəri eydam eləyiblər, xub. Xuyda bir nəfəri eydam eləyiblər, bu adamı nə üçün eydam eləyiblər? Gərək, onda sən deyəsən, abiz bilək. Siz eşidirsiniz? Siz mənə eşidirsiniz? Bəli, bəli, eşidirəm, cavab. Niyə öldürüblər onu? Dediniz, siz bilirsiniz, niyə öldürüblər o adamı? Baba... Onu təhkid eləməcəm, mən də sənə soruşuram ki, sən ki, görsədir, sən ki, bunu öldürürsən. O zaman yox. Gərək sən onun dəlilində deyəsən. Ha, indi başa düşdü, o zaman siz də bilmirsiniz. Gərək deyəsən ki, bu adamı bu sözdən ötürüb vurublar burada ölüb. Elə adamı xiyabanda öz-özünə qovub vurmazlar ki. Heç bir söz olmayıb, onu zorla saxlayıblar. Cavad bəy, qulağızcam, mən öldürüb, bax ki, o cür deyək ki, belə bir... Yox, elə o cürdür, elə o cürdür. Alan Sadiq dərbarə rahnumayı ranəndəki Təbriz və Ərdəbil danışırdı. Mən qulaq asırdım. Deyirdi, Təbrizə əllərin qoyurlar, buğun üstünə nə bilim, nə eləyirlər, Ərdəbilə gedirsən əllərin qoyurlar, buğun üstünə. Bu, bir dənə Azərbaycan millətinə bir əhanətdir bu eləyir. Danışəndə... Əhanəti sən eləyirsən.
Bir dəqiqə qulaq as. Əhanəti sən eləyirsən. Əhanəti sən eləyirsən ki, Xaməneyni qoruyursan. Əhanəti sən eləyirsən ki, o Xaməneyni savunursan. Biz əhanət demirik. Biz deyirik ki, insanların psixologiyasını sizin kimilər, sizin tabi olduğunuz o rejim pozuldu. O faşist fars pozuldu. Biraz özünə gəl. Biraz utan. Azərbaycan türküsən. İran torpağında oturdun, rəhbəriyyəti aldın hələ. Şayət mən o zaman səndən dif edəcəm. Sən dif eləmirsən. Sən yediyin çörəyin. Fikirləşirsən çörəyin o rejimdən çıxır. Sən o rejimi Xaməneyi kimi cinayətkarı müdafiə edirsən. Qulaq as. Andılsın o Azərbaycanlıların canına, sənin canına, öz canına. Sən get Xaməneyinin canına and iç. Sən bizim millətin canına and içə bilməzsən. Mən məmləkətimin çörəyini yiyəm. Mən məmləkətimin çörəyini yiyəm və əlimin zəhməti. Və buyurur ki, əlan İranda, Ağa Sadıq buyurur ki, İranda çox adamlar hələf nişindirlər, acından ölürlər. Baba, bu təbliğatı niyə eləsən? İran behtərin yedi, behtərin zindəcə eləyirlər. İranda bizim adacağımız yoxdur. Siz otumuzuz xaricdə bu sözləri danışırsınız. Siz təxminən, sizə mən çox vaxt ayırdım. Sağ olun, 6 dəqiqə danışdınız. Əcəbşirdən buyurun. Əcəbşirdən buyurun. Alo. Salam aleyküm. Salam, xoş gördük. Alo, salam aleyküm. Xoş gördük, buyurun. Hər vaxtınız xeyir olsun, Cavad bəy. Sağ olun, o dostunuz üçün müxalif idi, ona görə mən 6 dəqiqə ona vaxt qoydum. Öz yəni, müvafiqlər əməkə 3 dəqiqə. Olsun, amma buyurun, bəli, buyurun. Toğun deməsin. Cavad bəy, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun, buyurun. Buyurun, mən eşidirəm. Bəli, eşidirəm sizi. O deyildi, Cavad bəy, o deyildi, ləcənləyə televiziyonu açmayın. Mətəl eləmiyə televiziyonumuzu. Baxın, o, yox, gəlin elə, siz danışın, danışar. Siz danışın, buyurun, mən sizin vaxtınızı almayayım. Mən elə bir ərzim yoxdur. O bir hesab Paris'in qucağında otuyan maydandır. O bilmir ki, dünyada nə var, nə yox. Mənim bir ərzim yoxdur, hər vaxtınız xeyir olsun. Oldu, çox təşəkkür edirəm, sağ olasınız. Buyurun Mərəndən. Deyəm də, deyəm əlində bir şey. Siz indi səsiniz yayılır, buyurun, alo. İndi səsim gəlir. Bəli, bəli, indi bu dəqiqə. Bunlar ki, buyururlar, məvaddi müxəddir buzurdu, belədir, elədi. Bunlar niyə öz rəhbəş elirlər? Şey, rəhbərimiz ola, şey, obursa ola, rəhbər olmasın, bir rəhbəri cümur olsun, məclisi nizam olsun, hangisi? Əyə, bunlar bilirlər, məvaddi müxəddir bu, mərdimi qoyub yazıq eləyir, cəvanları yazıq eləyir. Bunlar niyə özlərin mərdidən qollar rədd olur? Ciblərini doldurmaq üçün bunlar çox... Yüzlə... Bəli? Ciblərini doldurmaq üçün sizi məhv eləyib, sizin hesabınıza... Öz ciblərini doldururlar, yaxşı elirlər. Öz ciblərini doldursunlar, yaxşı eləsinlər. Bəli, xalqın uşağını niyə yazdı elirlər? Çörəkləri, onlar o cinayətkar iş vaxt baxmır ki. Xalqı yazdı elərlər. Cinayətkar bunlar. Sənə xaricdirəm, bunu sal. Bunu ələn sal, mən deyişidim. Nəyi? Təşəkkürəm, o da. Bəli? Nəyi salaq eşitəsiniz, başa düşmədim mən. Ələn salaq bu mərdim, bu sözləri ki, mən buyurdum. Eşidirlər, sizin səsiniz cahil. Televiziyondan yəni. Görəm, mərəndin vəziyyəti nədirdir? Hər yer küçüyə gitsən, hər qafiyə gitsən, görürsən, məvbatlı müxəttir. Bəl, təəssüf. Aya, bunları yeyişdirirlər, bir də sən yeyişdirsən, yeyişdirirlər, niyə gələn bilirlər? O dövlətlidir, onu ötürürlər, yazıq çarşıbdır, bir şey tapa almır, bunu aparırlar, əziyyət edirlər. Təəssüf elədi, bəli. Ələmdə bir nəfər söhbətini eləyir, bax. Ağa, təşəkkürəm, qədər artıq. Sağ olun, çox təşəkkür eləyirik. O kəsilən telefonlar, yəni bir daha zəngir. Sadıq bəy, öz aramızda biraz əsəb oldu zəmmi. Bilirsiniz, o Xaməneyni müdafiə eləyir. Yox, yox. Sonra o daşı başqa yerə atır ki, deyin ki, görəcək. Başa düşürəm, baxın. Səbəbini də bilmir. O düzgün deyir. Elə adamları, mən onları... İttilat öyrədən adamlardılar bunlar. İndi özdə and içəndə görürsün, deyir sənin canına. Mənim canım, Azərbaycan canı sənin vecivə. Deyir ki, sən Xaməneynin nökərçiliyi ilə məşğulsan. Yəni, deməyim odur ki, səbəbini bilmir. Niyə öldürülübdür, bilmir. Bizə deyir, sən denən. Dünya aləm bunu yayır. O istəyirdi deyək ki, yəni siz ölümün demir tərəfin deyirsiniz, amma nə olub, niyə onu demirsiniz? İstənilən. Mən dedim, əvvəldə özü bilir. İstənilən bilir. Amma özü də bilmirmiş. Deyək ki, o adam cinayət eləyib. Deyək ki, adam oğurluq eləyib.
Deyək ki, o adam adam öldürür. Hada, yəni cəzası o deyir. Cəzası o deyir ki, məhkəmə var, qanun var. Kimsə tuta onu, öz də şəhərdarım. Biz bu məsələyə dönərik. Səddi məbəri. O Zəncandan alaq. Alo. Əleyküm əleyküm, yorulmayın. Əleyküm salam, xoş gördük sizi, buyurun. Əleyküm əleyküm. Ağa, istədim o orta zəvrim. O ağa ki, zəvrib buyururdu ki, İran, Qolistandı, Behişdi. Onun şəhid özünün ariyyərdən dəramədi var. Yədən mən 15 ilin ustakarıyım, söhbə yeməyə çörəkdə atıram burada. Yorulmayaz. Sağ olun, sağ ol, təşəkkür. Yəni, biz nə qədər burada danışsaydıq, o adama bu cür cavab verə bilməzdi. Yəni, o adam öz cavabını götürdü. Vəziyyət day, bəllidir. Tehrandan buyurun, alo. Alo. Buyurun, bəli. Alo, salam dedik. Aleyküm salam, buyurun. Kevzə var, yapsan. Sağ olasın. Bağışlayız, o bir nəfər gələn zəng vurmuşdu, deyirdi. Siz mənə cavab deyin, mən bir dənə detaylı sizlə danışam. Yo, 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 amandı. Yo, yo, yo. Elə belə, hə, normal danışın. Çox iştiba eləsən, elə xəbər alırsan. Sən oturursan, bir mərkəzdə oturursan ki, gündə 100 dənə cinayət olur. Əgər Amerikada bir dənə siyah puslu öldürüblər, sefir isyanamı çıxıb. Bütün şəhər ayaq üstədir, bəli. Əleyinə. Bəli, bəli. Amma burada sən bilirsən ki, bu Ərdəbillidir, ölübdür. Əslən, bir kərimə ehsası şərm eləmirsən. Gəlirsən, təzə utanmışsan, danışırsan da. Allah səni məhvin abud eləsin. Mərdim, toğun əğin ki, mən toğusuda görmüşəm. Mərdim gəlir, toğun əğin arz aparır. Toğun əğin yeməlidir ki, haram dəsən. Ona da mərdim arz aparır. Mərdim giriftardır, bu qoluşlarından danışır. Denən bəsdir, ben özümü bu dövlətin qucağından çıxadar çölə bəlkə ayıqacan. Allah səni rəhm eləyə. Uşaqlar hamısı xiyabanda şişə, siyah siyabat, xanıyabat, hamısı aşbazxanaya şişə vuriblar. Məmurlar da onların həm qadıq edirlər. Sən bilmirsən, bunu başa düşmürsən. Özün də məlumdur, təbii payinsən. Amma mən onu millət Azərbaycan görmədim. O talışıdır, söhbətləyirdi. Bu qədər məndən, bu əndazə ki, bunlar ta bizim millət zir istimardadır. Qoymayacaqlar ayıqa, qoymayacaqlar danışa. Öz hüququnu bilməyəcək, vay bizim hamımızın alımıza. Gözü görür, mərdim adından qırılır. Mərdim burada ki, əzim payitəxtdə ki, oturubsan, baş kəndində oturubsan, mərdim bu giriftarlıqla dolanır. Sən utanmırsan deyirsən, sən mənə, oradan mənə cavabdır ki, bu niyə ölüb deyil? Bunu bilirsən ki, ölübdür. Ölüb, get xəbər al, gör, niyə ölüb, sənin əvvətənindir, həm zəbanındır. Hələ həm dini olan işim yoxdur, Allah dini ucəsdir. Məndən bu qədər bağışlayın. Sağ olun, çox təşəkkürlər. Tehrandan buyurun, alo. Tehran, alo. Tehrandan, eşidirsiniz? 10-cu xəttdən Tehran, alo. Buyurun, Ərdəbil, 11-ci xəttdən, alo. Salam, yorulmuyor. Aleyküm salam, hoş geldin. Yaxşısınız. Sağ olasın. Biz Ərdəbildən vurmuş, şu an Tehrandan yox. Bəli, siz Ərdəbilsiniz, bilirəm, buyurun. Yorulmuyor. Çox təşəkkür. Televizyondan yox, telefondan lütfən, ardıcıl danışın sürətlə. Aa, bu əlan ki danışırdı. Bəli. Siz mümkünsə telefondan danışın, televizyon səsində qulaq asmayın. Alo. Alo. Təəssüflə, sizin də telefonunuzda nəsə problem yarandı. Tehran, ayrı bir xətt, 12-ci xəttdən. Alo. Bəli, xidmətlə ərz edeyim, bu ağa ki zəhv vurmuşdur, deyirdi, İranda fəqr yoxdur, hamı çörəyi var, zindicisi var. Mən neçə dənə amar özlərin, bunların öz amarlarından deyirəm, öz amarlarından ki, veriblər. Bəli. Yəni, öz rüznamələri yazır, qəzətələri yazır. Təvərrüm çəlidir, bikari 25 dərsəd, sərətan rotfi əvvəl cəhan, 90 dərsəd kariyər mərdum zir xətti fərq, döşdə iqtisadi mənfiyyətən, iqtisad təvərrüm, rekord təvərrümindən mutləq. Nocəvanlar 17-20 dərsəd həmcinsbaz, 60-70 dərsəd rabitəl cəns müxalif, 8 dərsəd istimnə, 21,000 zəvc təlaq dər 2 mahə əvvəl sal 93, təhrimlər 200 əziyan, maşallah, dozdi 3000 milyard, 3000 milyard, maşallah. Yək çarumi servət millət dəsti 600 nəfər. Elm u danışqa səhmiyyəyi. Sənət 100 dərsət vərçikəsdə. Cəng u dərdgiri, Suriyə, Muriyə hamısı bunlar sapır deyilir. 160 min ölüb. Doxtəran mücərrəd u sembala və pəsəran mücərrəd u sembala kəsən izdivaz ki, elən bilə heç
9 milyon nəfər öz amırlarıdır. Swift cavcayı pul nabud. Rahi dozdi nəməm kamyon pul, dolar dörgət. Türkiyənin dövləti qəşəti, Türkiyənin televizyonu hamısını görsətdi. Babək Səncanlər, o nəminən Vəfiq Ruslar, o Rəfs Səncanlər, o Təbəsiyo Pizaran, o bəradəran dozdis filan hamısı bir tərəf. 300 dənə Rusi və ismi nəminən nəft o filan gəlir təbələ casusdur İranda. Dəryay xəzərimiz 12% əlimizdədir. Berencay Aldey Hind bazarda, Adnas Boncul Çini bazarda, İskilav Frutgahı xüsusi sepah filan və dozdilər filan, Cormi Cirariyyət sər bərabər, Daz, ne bilməm, Ərazəl, Oba, Sindan filan, həy tütüllə, tökülülə, vırılla, bağlayılla, sərmahayı, ne bilməm, İranı ki, nə bilə bu lukədi özlər demişik, 7 bilməm, neçə milyard dolar tazə istilə azad eləyərə. Dey, tamam, bu çox var, ab, bəq, telefon, şen, tufan, o tufanlar ki gəldi, ne bilməm, de neden ben danışıyorum? O 200 milyon milyar kaşledile uranyum ya. Ana indi bu belediye kaşledile onu oksit eliyle. Ama ben hasından sana diyeyim bakayım. Mevaddi mukaddeden diyeyim, fahşadan diyeyim. Doktoranı, bilmem, doktoranı fahşa ve fesattan diyeyim. 200 milyar gani. Hasından diyeyim. Vaktiniz hayır, hoda hafiz. Alo. Çok teşekkürler, çok sağ olasınız. Buyurun, Tehran'dan buyurun, alo. Buyurun ben. Alo. Buyurun, eşitiriz sizi, buyurun. Selam Cavak Bey. Aleyhisselam. Yorulmuyor, Sadık Bey'e de selam elde edelim. Sağ ol. Alo. Buyurun lütfen, eşitiriz sizi, buyurun. Cavak Bey, selam elde edelim. Çok teşekkür, salam bizden. İstedim hizmetinize bir selam elde edeyim, yorulmuyorsan diyeyim size. Bir de o ağa ki Tehran'dan zeyn vurmuştu, kulli tüklerin abrisiyle oynadı. Onu ben kaçak tanıyordum. Nekkaçı sahtımandı. Sahtıman hembalıdır. Ona istedim bir ölüm diyeyim ki, ölüm ola bu ağa. Azerbaycan dilindeki danışanlığı danışmasın. Aydındır. Deyilen 30 ildir, 35 ildir sen hobiyyatı kendini elinden alıblar. Ölüm olsun sana. Əlləri bağırmasın məndən bu qədər. Sağ olasınız. Həmişə səndən istəyirəm ki, sən gələsən. Babu Eristə, bu televiziyona sən gələsən. Sənin vağan xohanın çoxdur. Təşəkkür. Məntiqdir. Əhməd bəy, salam deyirəm buradan Sadıq bəyə də. Çox-çoxdan sağlığı deyirəm. Çox təşəkkür edirəm. Çox sağ olasınız. Biz elə varıq. Yəni, nə qədər televiziyon var, biz gəlirik, danışırıq, inşallah danışacağıq. Və gələcəkdə, yəni bəlkə də bir qədər də daha çox, yəni sayımız çoxaldı inşallah. Əcəbşirdən buyurun, alo. Alo, salam yorum ya. Aleyhissalam, xoş gördük. Hamını salamlayam bu can. Bir də nəfəqət bir söz deyim, mən qatılım ondan sonra açdım olacaq. Buyur. Bir vacib təbibimizi bu idə toparlayaq, bibimizə nə bu itilatı bu. Həyən düşüncəsi bir cədir, şairiz. Ömründə, məsələn, o bir dənə, məsələn, dövlət çörəyi... Mən o məsələyə biz qayıdacaq, mən deyilə toxunacaq ona, danışacaq. Bəli, siz buyurun, bəli, buyurun. Yaxşı, oldu. Çox təşəkkür. İndi 130 ildir bizim 130 ildir bizim başımıza, şahiddə çoxdur başımıza çıxdımlar. Bu sözlər bəyit də, bir-birimizi yaralamayaq. Bundan... Bəli. Alo. Buyurun, bəli. Bir dənə müxəttir məsələsi ki, onu da elə... Hamı göz göyəti göyürür. Biz gen yetmələrimizi gəlir tərbiyə eləyətdik. Gen yetmələrimizi gəlir öyrədə elək. Sizli bizli hamımız sizin əllərinizi almasın. Çox gözəl açıqlamalar verirsiniz. Hamısı bu mafiya ki İranda vardır. Fikir eləməyəm. Şimdi Kuzey Azərbaycanda alıb əlinə. O dostlarım bir mənə zəng eləmiş ki, deyirdi, indi bu da heroin boldu. Bir yeh boldu. Hər nə boldu. Yəni, ola bilər ki, yavaş-yavaş indi bu bu mafiya, bu siyasəti ki, yemədi Quzeydə, indi bu yolunun Quzeyə də təsdir edirlər. Pakistanlıların əli ilə, nə bilim, Əfqanların əli ilə, bunlarla Kürdülə gətiyi, nə bilim. Bu cür bu cüzatda çoxdur. Mənə deyirdin, adı, sən yol bu idən, oydan ucuz yolluyum. Məsələn, Bakıdan yolluyum, bilməm, mən məsqər eləyirəm, məsələn, işqan eləyirəm, eynidir. Bir mövzu da ki, vədi bunu deyəziz, bu cavad heyəti əslən heç televizyon yaymadı. İran televizyonları, ya məsələn BBC-dən, Amerikadan, onunla bundan heç biri yaymadı. Bunu sizdən xarşəyən bir iki dənə ayı
açıqlama və ya nəsib bəcəti yətirsin, nəsib bəy yoxdur, mən 2 həftədir onu gözləyəm. Ya piyudum və birdən yox olub, onu məsələn, bizə açıqlama və ya ki, biz onu gözləyəm, piyudum və nə olub, piyudun axası olun deyəm. Məncə bu qədər əmriniz, izniniz olmasınız. Yaşayın, çox təşəkkür edirəm. Mən birazdan açıqlama gətirirəm. Əvvəl telefonları qəbul edək. Hələlik zamanımız var, bir 5-10 dəqiqə. Növbə ilə Xoy şəhərindən. Alo. Salam, Cavad bəy. Əleyh salam, xoş gördük. Cavad bəy, salam ərz eləyirəm. Axşamı seyir olsun. Vadən, Azərbaycan istiqarısan. Sağ olun, lütfünüz var. Bir də Cavad bəy, o arkadaş sizə vurmuşdu. Deyildi İran Gülistan'da, o özü Türk'tü, Türk'tə. Alo. Buyurun bəli, siz sözlü buyurun, zaman sizindir, fikrinizi söyleyin, buyurun. O Türk'tü, o Türk'tü, Türk'tə və toyn eləyi, vəssalam, ay. Aydındır, çox sağ olun, zəng elədiniz, çox təşəkkürlər. Ərdəbildən buyurun, alo. Çox sağ olun, çox təşəkkür, buyurun. Axşam xeyir olsun, az yaxşılıq. Sağ olun, hər vaxt xeyir. Tehran'dan danışırsan, əl cavab verəcək. Tehran'dan danışırsan, cavab verirsən. Bir də deyin, lütfən. Bizim zəhvəcəm mən. Buyurun, bəli. Bizim zəhvəcəm sənə. Aha. Sən o Tehran'dan danışırsan, cavab verirsən. Nəyəmə cavab verirsən. Ha, başa düşdüm ben. Başa düşdüm. Bəli, demokiyə Tehran'a zəhvədir, adı bu şeydir bu. Bəli, bəli. Onun da zamanı var idi. Söz hər halda, söz danışırdı da, hər halda. Mən birazdan o vaxtda danışacaq. Vəcə, vəcə, verməyəcə, hər təsirə kimi ağla o eşkəyə cavab verir. Ona cavab verir, məlləri yox, bana qarir. Oldu, tamam. Sizin fikrinizi dinlədik. Çox təşəkkür edirəm. Allahın anı yorulmayasa. Sağ ol, çox sağ ol, sağ ol. Tehran'dan, buyurun, ayrı bir telefon alın. Alo. Buyurun, bəli. Alo. Biz eşidirik siz, əgər səhsüz varsa, biz eşidirik siz. Salam, yorulmayasın, Cavad və alın, yaxşı edin. Sağ olun, çox təşəkkür. Sadıq bəyə də salam ərz edirəm, yorulmayasın. Xoş gördüm. Bu parazitə görə mən istəyirdim danışam, Cavad bəy. Buyurun, bəli. Dünənləri mən metro ilə gedirdim yuxarıya, Tehran'a. Alo. Aha. Saat gəlir, Cavad bəy. Gəlir, bəli. Siz davam edin. Yəni, siz... Dünənləri mən metro ilə Tehran'a gedirdim. Aha. İki dənə sepahi idi, bilmədim, iqtilai kimi deyə oturmuşdurlar, bu parazitə görə istəyəm deyə. Bəli. Fəqət Günəş TV-dən danışırlar, Hazret Abbasi. Dedi, ona, xodəmonə, mühəmniz. O, farsı şəbəkələr ki var, Tehran, İranın. Dedi, onlar bizdən bu məsələsi yoxdur. Fəqət Günəş TV-dən, əlan Günəş TV-yə bir parazit gəlir, yəni. Təsəzi, fəqət, mən sabah istəyəm, bərnama bir gün olsa, sən zəxt eləyəm, bunu yollayam siz üçün. Yəni, parazit fəqət Günəş TV istədir. Yəni, bunlar İsrailin radyoyundan, bu farslərdən qorxmaylar. İç kimin pislə danışmam, fəqət Günəş TV-dən bunlar qorxaylar. Çün biləylər, bizim Türk, bizim millət Azərbaycan. Qalxdı da qutardı. Yəni, bunların da içi qutardı. Fəqət Günəş TV-dən bunlar, mən yəni bir saat bunlarla da metroda fəqət Günəş TV-dən danışdılar. Yəni, nədir sənə deyim, belə yəni bağırların çatdadır sizə, Cavad bəy. Fəqət idamə verin, əslən narahat olmayın. Bir də o Tehran'dan ki, yarı zəyvır deyə sizə əlan. Bəli. Bunlardan əslən siz narahat olmayın, Sadıq bəy. Bunlar çobanla zatdandır, bildin? Təbii ki, narahat olmayın. Dətdən gəliblər burada bir dənə evdən, bir dənə maşindən. Əllərində salıblar, fikir edirlər, bunu ya bizimdir. Elə məsələn, məlumətət bu cür olar, İran bu cürdür. Bunların sözünə əslən əhəmiyyət verməyin siz, bunları boşlayın. İlə qədər dəli də onlar da bizim dəli də bir adama lazımdır. Beləncə, təfəcifə də adama lazımdır. Məndən bu qədər bağışlayın. Sağ olun, çox təşəkkür. Sağ olun. Zəncan şəhərindən buyurun, alo. Buyurun, Zəncandan buyurun, alo. Təəssüflə, kəsildi. Kərəc. Alo. Buyurun, bəli. Salamun aleyküm, Zavad bəy. Aleyhissalam, xoş gördük, buyurun. Sadıq bəy ilə salamlayıram. Xoş gördük. Hər vaxtınız xeyir olsun, inşallah. Sağ olun. İstədim, Sadıq bəy deyəm, kişi narahat olmayın. Onlara çox qulaq asma günəsə. Narahat deyirik, biz de... Müftəx oldular. Söhbət ondan geçmiş, buyurun.
Dövlətdən yiyirlər, sən özü orada narahat eləməkdən kişi, sən orada sənəmiz qiyafəri orada zat görməlisiniz belə. Gözəl görməlisiniz, gülər üzü görməlisiniz. Bunları gülər üzü mən cavablarımı verməlisən sən. Oldu, təşəkkür, sağ ol. Doğa. Ha, bir də bir xahişim var sizdən, Cavab bəy, Sadıq bəy. Bu, sizin indi bu yay fəslidir, bənaməzin vaxtı bücür ki, saat 11 birukda qutarıyıb. Bu, bir yazdığında İran vaxtında. Bu eləyə bilə saat 12 yazanda olsun. Millət təzə gəlib və təzə istəyirlə baxsın bu telefonlardan, bənamədən bir zad aparsın. Bənaməni çox tez qutarıyırsınız, proqramı tez başa verirsiniz. Bu, biraz da şey olur. Yəni, millət gec gəlir və saat 9-9 yarımda gəlir və bir saat oturmamışlar telefonun, televizyonun başında tez bənamə qutardı. Bunu biraz nəzərdə alasınız, çox məlum olmaq. Normal, normal ölkələrdə millət 9-9 yarımda yatır. Baba, bu da İranlı Cavad Bey. Ona görə, herhalde bizi de bir nəzara alın da. Yani biz de təşəkkürlər. Yani sizin de fikriniz herhalde. Çok sağ olasın, çok sağ olasın. Sağ, sağ olun, çok teşekkür, sağ olun. Buyurun, Urmu'dan buyurun. Alo, selam Cavad Bey. Aleykümselam, hoş gördük. Canım Şöbeli, selam diyorum. Hoş gördük. O dostumuz demişler, imkanınızı ben, valla ben de iniş başından geldim. Öyle. O günkü muzuya göre bir zahılmıştım. Khamenei bu ilin adın koyduğu sal, iktisat ve ferhenk bu azm, milli ve müdiriyeti cihadi. Dünün haberlere bakıdım, gördüm, borcu milat ki İran'ın radyo televizyon merkezi olarak gençlikle orada ferhenk sazı için buna çok dikkat edin. 5-6 nefere bu borcu da Tehran'ın 50-60 il bundan qabağın o latlarının çox başına paltarlarını, latlıqdan paltarlarını giydiriblər və əslə fərhəng sazı elirlər. Da, baxın, elə yerə yetişiblər ki, bu qərnidə latlığı gəlib bir dənə rəsmi radio-televizyon, dövlət radio-televizyon təbliğ elir. Nəfərdən 5 min alırlar ki, bunların əksit alırlar. Yəni də köhnə jiyan qoruqlar ki, yəni latlığı bir növ tərviz verirlər. Rəsmi radio televizyon. Siz baxın, bir cəvan kimi gəl onunla məkib salı, yəni səhər o zamanki latın o böyüzə yaxdı bilərlər. İşi ya çox səhmər idi, ya lütdüq idi, ya məvat səhmər idi, ya ona buna dolaşmadı. Səhər yəni, bu bunu öyrədi, deyir, gedin bu cür olun. Gedin mutaz olun, gedin məvat məsrəf eləyin, gedin hər ədədən çıxın. Aydın. Əgər əlavəz yoxsa biz növbəti telefona keçək. Məndən müqədər. Sağ olun, çox təşəkkür edirəm. Çox sağ olasınız. Təbriz. Çox gələcək, ha. Alo, buyurun, eşdirik. İndi efirdəsiz. Ərzi efirdi, ya. İndi bu... Ərz edirəm ki, Təbrizin Dizil abadında. Eşidirsiniz? Eşidirik. Alo. Buyurun. Təbrizin Dizil abadı... Qamilən şəhirdari məntəqi 7 gəlib, xəlqin tükənlərin söküb, döküb yerə. Əzimdən bayaq bir tümən verə. Şəhirdari sökür, deyir ki, zaddan pılar dinə. Abadalı rəsçən, məsələn, şəhirsazıdan. Bunu məhbət edin, mənim savadım yoxdur, mən bir savadladam, qocuyam. Bunu məhbət edin uşaqlardan, faal uşaqlardan yollayın, bir də nuran əşin götürsünlər. Bunu məhbət edin, yayın televizyonda. Xop. Bəli. Oldu. Çox təşəkkür, çox sağ olun. Yəqin ki, orada yəni, eşidənlər var, lütf eləsinlər, geçsinlər, film, video çəksinlər. Bizim orada yəni, məxsus adamımız yoxdur, deyək ki, filan kəsə gedin çəkin. Eləyə bilərlər o dostlar, geçsin, Dizelabad dedi, səhv etmirəmsə, bəli. Hı. Oradan gedib çəkib göndərələr. Son bir telefon qəbul eləyək, əgər mümkünsə. Və yaxud axırıncısını da qəbul eləyə bilərik. Mən iki, yəni bəli. O zaman iki telefon var, biri Təbrizdən. Buyurun. Təbriz, buyurun, alo. Alo. Bəli, 23-cü xətt, buyurun. Səsim gəlir. Gəlir, bəli, buyurun. Sizi salamlayıram. Əvvələn o qardaşımız düz deyildi. Biraz bənamənin vaxtı yaxşı dər. Proqram ki, həccələr 9-da başlamalıdır. 9-dan sonra başlasa çox yaxşı olar. Bir də telefonların vaxtın çox... Telefonların vaxtının az olması bahət olur ki, bir də bizim bilimcili insanlarımız üstün düşürürlər televizyon. Yəni, televizyona əsən qəsanmırlar, televizyondan fatilə atırlar, gezirlər ayrı məkədlərdə qəsəbaqlarını getirdirlər. Əgər imkanı olsa, telefonun məhzini biraz çoxaldır. Yəni, o sözləri ki, bir dən məsələn,
Cənab Ali dünən deyirsiniz, bu gün də deyirsiniz, sabah da deyirsiniz, bir üç gün də deyirsiniz, sözlər tikrar olur. Bu gün bizim ziyalı insanlarımız, ağıllı bizim insanlarımız gəlsinlər, danışsınlar, məmləkətin müşkülünü desinlər. Ağırlıq yaratsınlar. Yəni, məmləkətdə yaşayanlardan birisiniz və telefon açmışsınız. Buyurun, bir dənə ağıllı bir söz deyin, biz də istifadə eləyək. Bir də bu məsik bunların mövzində mərduma ağırlıq verin ki, mərdum qəbləsin ki. Alo. Buyurun, bəli, buyurun. Siz danışanda, mən təsdi bağlamışam, siz danışanda, dəyəqə mütəbəccə olunca. Buyurun, bəli. Ondan sonra... Bir də mərduma ağırlıq verin ki, bu mərdum məhzibinə zəhvurunlar, silah basıram. Televizyonun səsini bağlasınlar, danışsınlar. Bunu ağırlıq vermişsiniz, ona xatır ki, o görürsən, o da öz səsinə qulasın. Öz səsinə qulasarsa qeydir, danışır. Televizyonun məhzib bir heç yerə hədər olur, gedir ki, indalırsınız daha. Bizim müşkilatımız həssiz hesabsızdır. Yəni, əndaziyə gələn deyil ki, bir dənə mənələn, bir dənə deyən, məsələn, məbadım, hanımların fəhşasıdır, ya filan şeydir, ya filan şeydir, bundan sizdən xaiş edirəm. Telefonun vaxtını çoxaldın. Qoyun bizim üç gün düşən insanlarımız ki, bu məsələlə televizyonda küsürlər bu məsələnin üstündə. Yenə geçsinlər və bizim məmləkətimizin müşkülünü desinlər. Aylaq, bizlər də aylaq. Biz də bildiyimizi deyək. Aydın. Bizlərlə 5 nəfər o telefonda orada məsələn imkanı var. 2 dəfə xas kümarə var. Onları əzbərdik. Zəhv olur, daimən düşür. O insanı ki, vaxtən bilindirdi. Ağaf yadam. Çünə onu bilmir, 2-3 dəfə zəhv olur, düşmür. Baxır, görür, olmur. Televizyon da vaxtı yoxdur, qutardı, ama bu da abis o da gördüm de bana falan küsür eşme, sonra kurulu televizyona bakmır diyelim. Bu da olmazım, bu gün benden bu kadar. Sağ ol. Çok teşekkürler ve öyle sizden ben başlamak istiyorum, aziz dostum. Size hemen şey, ben dikkat etmişim, gelir siz bir meseleye toxunursunuz, ama her defa da televizyonu yani zada koyursunuz, sual altına koyursunuz. Evvela bu da, siz hardan bilirsiniz, hansı amar tutubsunuz ki, bu sözləri deyirsiniz? Bağışlayın. Bunun üçün gedirlər, bunun üçün tədqiqat aparırlar, sorğu-suallar edirlər. Ondan sonra bir qərar verirlər ki, bəli, vəziyyət belədir. Yoxsa orada götürmüşsünüz telefonu, hə, vəziyyət belədir, nə bilim, vaxtı elə oldu, telefonun vaxtı belə oldu. Cəmaat küsür, çıxır, gedir, filan bəhmən. Qoyun, başqaları söz desin, siz təkrar sözlər deyirsiniz. Biz burada təkrar sözlər demirik. Ola bilsin ki, bəzən təkrar, yəni bir yəni, təkrar deyəndə hər halda hər gün 7-8 saatlıq verilişdir. Onun elə 3 saat, 3 saat yarımını biz canlı özümüz burada oluruq. Ya bir gün mən oluram, bir gün Sadıq bəy olur, başqa bizim dostlarımız olur filan bəhmən. Hər gün də bizim çalışdığımız qədər yeni mövzular burada ortalığa qoyuruq. Yeni məsələlər qaldırırıq. Burada təkrar bir şey yoxdur. Və hər halda 10 ildir oradan zəng eləyən telefonları da biz eşidirik, qulaq asırıq. Təbii ki, bu telefonlar, yəni bu televizyon, bu telefonsuz heç nədir? Bunu biz özümüz də bilirik. Yəni, insanlar gəlib orada gözəl bu cür fikir söyləyirlər, ziddiyyətli bəzən, müxalif, müvafiq filan. Yəni, o anlamda, o mənada mən sizinlə razılaşmıram. Televizyona baxan baxır, baxmayan baxmır. Yəni, bütün hamı ki, bir televizyona baxa bilməz. Mən özüm Günas TV-nin verilişinin hamısına baxa bilmirəm. Yəni, yadıma bir dəfə də gəlmir ki, öz verilişimin təkrarını qoyun bir dəfə ona baxım, görüm nədən söhbət. Bu fürsət yoxdur, zaman yoxdur. O anlamda, yəni sizin o məsələ, amma vaxt baxımından telefonun vaxtını uzatmaq, bəli, biz eləyə bilərik. O verilişin zamanını uzatmaq əvəzinə bir yarım saat telefonlara daha çox yer verək. Ona görə ki, burada da vaxt biçimi var. Bizim də yəni, tək elə bu deyir ki, biz gələk burada bütün enerjimizi, bütün hər gün, yəni elə bu adam onsuz da, yəni elə bizim üçün də həm də çətindir. Siz görürsünüz ki, ayrı televizyonlarda həftədə ya 2 həftədə biri gəlir, bir yarım saat danışır, gedir. O, mən də o cür olsam, daha doğulğun, daha ətraflı, yaxşı bilgilər, məlumatlar toplayıb gəlir. Amma hər günün verilişi və yaxud 2 gündən bir veriliş bir qədər yəni, çətindir. Cavatəyyətlə bağlı soruşdular. Cavatəyyətin televizyonda, bilirik, İran dövləti televizyonda buna yer vermədilər, nə müxalifəti verdi, nə hətta BBC, Voice of America filan heç birisi. Bunlar bəllidir də, yəni biz bunlardan bu mərhələləri çoxdan keçmişik.
Ona görə də Cavateyyat haqqında hələ çox uzun söhbətlər gedəcək. Cavateyyat haqqında, onun şəxsiyyəti haqqında, onun əsərləri haqqında. Yəni, bu elə belə deyil. Yəni, amma kifayət qədər, lazımı qədər Azərbaycan üçün öz dövlətimizdir, öz məmləkətimizdir. Gördünüz ki, həm cənazəsinə yer verdi, həm radio televiziyonda geniş təbliğ oldu. Hər bütün mətbuat haqqında danışdı, yenə də danışır, yenə də davam edir. Cümhurbaşqanı başsağlığı verdi. Ona bəs burdadır da dəyərlər ortalığa çıxır. Burdadır biz deyəndə ki, bizim öz məmləkətimiz müstəqil olsaq əgər, biz təbii ki, belə ziyalılarımızın qədrini daha bilərik. Siz təsəvvür edin, Güney Azərbaycan Təbriz paytaxtı və belə bir hadisə qabağa gəlib və görün onu nə dərəcədə, yəni onu anardılar, onu yəni anma mərasimi keçirərdilər. Onun üçün biz gözləmirik İran dövlətindən. Düşmən bir dövlət heç vaxt bizim ziyalımızı gətirib o cür əzizləməz. Fridun Ağasoğlundan söhbət düşdü, Cəllovdan ki, çoxdan da yoxdur. Bəli, Fridun Cəllov, onun bir, bilirsiniz, tarixçilərin hər dövr var da. O, İslamdan qabaqçı tarixlə onun mütəxəssisidir. Və o vaxt da gəldi, kifayət qədər danışdı, bütün yəni, əsərlərini, sözlərini, hər nə var idi danışdı, yəni. Və özünə də, özü də bilir, nə zaman istəsə, yəni yeni bir verilişlər açmaq istəsə, danışmaq istəsə, yəni onun öz ixtiyarındadır. İnşallah ki, yəni tezliklə də olar. Yəni biz gözləyirik, əgər bir yeni bir şey olsa, mütləq, əlbəttə məmnuniyyətlə. Mən qayıtmaq istəyirəm bu soydaşımız ki, müxalif yöndə danışdı, Sadıq bəy də bir qədər belə desək də əsəbani oldu. Əsəbani ona görə ki, Cavad bəy, baxın, tənqid bir şeydir, amma zalimin yanında durub məzlumu əzmək başqa bir şeydir. Tənqid eləsin, nə deyir desin, olur da görmüşsünüz, yəni elə şeylərdir. Amma bir dənə məzlum ki, vırıblar, öldürüblər, bir dənə insanı ki, nə olubsa, onu dara çəkiblər, bu gəlir onların da üstündən bir təpi vırır ki, əcəb eləyiblər, elə yəqin ki, onlar nəsə eləyib ki, niyə demirsən ki, nəsə eləyib? Biz də deyirik, lap belə cinayət eləyib, nə eləyibsə. Axı, sən bir bax, sonra iddiasını gördünüz. İran deyir, güllü gülüstandır, behtərin dövlətdir, behtərin keşvərdir. Bilirsən, zalimin yanında olmaq, məzlumu əzmək, bu haqsızlıqdır. Adam bu haqsızlığa narahat olur. Aydın. Onun sözü yox. Bəli, ona görə də, mən sizi yox, başa yəni, düşürəm. Bir dənə bunu mən icazə verin deyim. O dostlarımız da ki, deyir, yox, bu bizdən dör idi, bu dəli ola bilər, içimizdə dəli də var, filan da var. Bax, məsələyə belə baxıb keçməyək. Burada məsələ o deyir ki, bizim hər cür adamımız var. Zatən insan cürbəcür. 7 milyard insan var, hər anın bir xasiyyəti var. O ayrı bir məsələ. Məsələ budur ki, biz o cür baxmayaq. Əgər biri zalimi savunursa, məzlumu əzirsə, kimdir, nədir, Azərbaycanlıdır, nə bilim, o dedi ki, talışdır, kim, dəxli yoxdur, ərəbdir, kürddir. Əgər bu zalimi savunursa, biz icazə verməyək. Biz onun toruna düşməyək ki, o desin ki, o adamı ki, vırdılar pənci boksla öldürdülər, deməli, haqları var. Necə haqqı ola bilər? Bir dənə şəhərdarının səddi məbər məmuru bir insanı öldürsün. Deyək ki, o lap cinayət eləyib. Əgər cinayət eləsə belə, onun məhkəməsi var, məhkəmə, qanun var, qayda var. Yəni, o qanunun əsasında o cəlb olunmalıdır, cəzasını da almalıdır. Yoxsa hər kəsin əlinə elə bıçaq keçdi, o birisini öldürsün. Cinayət başqadır, Cavad bəy. Amma zalimi savunmaq başqadır. Biz yenə demədik ki, o öldürənlər belə. Biz dedik ki, bu haqsızlıqdır, bu məsələ araşdırılmalıdır. Bu adamlar ki, bunu eləyib qanun qarşısında cavab verməlidirlər. Və bunun hansı siyasətdən qaynaqlandığını dedi ki, bizə olan təbiz nicadi, o iqtisadi təbizlər, siyasi təbizlər nəticəsindədir ki, bizim insanlarımız köç eləyir Tehrana, başına gələndə belə olaylar, belə ağır şəraitdə olmalıdır. Mənə elə gəldi ki, bəzi məsələləri görməzdən gəlməməli. O da ən əsası. Bəl. Ki, yox, zalimi savunmayaq. Doğrudur. Təşəkkür, Sadıq bəy. Biz, siz də dediniz, səbəbi biz dedik ki, niyə öldürüblər onu. Bəl. Ki, onun maşının toqif eləmək istəyirlər.
Halbuki bunun üçün bələdiyyə işçiləri gəlib kimisə maşını təqif eləyə bilməz, əlindən ala bilməz. Alsa belə, da ona görə adam öldürməz. Məhkəməyə göndərə. Yox, tutalım o səlahiyyəti də var. Onun üçün adam öldürməzlər. Yəni hər halda bu görünür ki, bir olaydır, bir hadisədir baş verib. İşim yox. Bu soydaşımıza gəldikdə və bir neçə bizim həmvətənlərimiz də yəni haqlı olaraq, mən demirəm, haqlı olaraq hücum elədilər. Çünki bu onu göstərir ki, bizdə bizim telefon açan soydaşlarımızda milli şuur daha yüksəkdir. Öz haqlarını, hüquqlarını gözəl bilirlər. Haqsızlıq görəndə çox əsəbani olurlar, narahat olurlar filan. Onun üçün, amma bu məsələ bir yana, sadəcə biz nəzərə alaq ki, bir insandır, müxalif, müvafiq. Çünki yeganə bir televiziyondur ki, müxalifə də söz verilir. Cünas TV-nin özəlliyi buradadır. Bə. Hamı bilir, get bir dənə, məsələn, Fars televiziyonlarının birində zəng aç, bir dənə müxalif sözdür, nəfəs yük əsərlər. Ondan sonra saat, nə qədər yəni, o imkan. Hər bütün biz, keçmişinin biz şərait, gələcəyini... Bizim şərait yaradırıq. Biz niyə, əgər biz demokratiyadan danışırıqsa, söz azadlığından danışırıqsa və onu biz istəsə gözümüz boğaq da, o, yəni bu təbii ki. Onun üçün biz şərait yaradırıq, insanların... zaman vaxtı var. O zaman mən nəyə görə hər kəs 2-3 dəqiqə danışırdı, o 6 dəqiqə danışdı. O 6 dəqiqə mən ona görə verdim ki, əvvəla budur burada bəzən də həm də bunun əks təsiri olur. Baxın, bəlkə də o sözləri deməsəydi, 10-15 dənə bu əlavə bir qədər kəskin mövqeylər ki, gəldi, bəlkə də o gəlməzdi. O şərait yaratdı. O bəzən insanları şərait yaradanda ki, qoy fikrini açıqlasın, desin. Mən müvafiqam o adamlar ki, məsələn, zəng elədi, dedi ki, mənim də ünvanıma xoş sözlər dedilər, sağ olsunlar. Amma niyə o cür adama söz verirsən? Mən bununla müxalifəm. Yəni, mən bunun tərəfində deyirəm. Bunlar söz, bunlar danışmalıdır. Əlbəttə ki. O yüzə yüz bu adam bilmir ki, kimdir. O, bunlar yəni, telefon açanlardan demişkən, ittilatı da ola bilər. O, olmaya da bilər. Bəlkə də heç... Adi bir adam deyəcək, belə bu, əslən, ümumiyyətlə təsadüfən götürüb, baxıb, telefonu götürüb. Yəni, biz bilmirik. Yəni, aynen. Bizim elm qeybimiz yoxdur. Əhməd Nicad döyürük, yəni biz. Oturaq bir dənə kitab açaq, deyək ki, bu yüzə yüz budur filan. Onun üçün qəzavətimiz bizim bundan ibarətdir ki, bir vətəndaşdır, soydaş yox, bir vətəndaşdır. O ərazidə, coğrafiyada yaşayır, götürüb telefonu zəng açır, fikri belədir, o belə düşünür. O mənim fikrimi qəbul etmir, o deyir ki, yanlış deyirsən. Bu vəziyyət, o onun mövqeyidir. Amma o biz bayaq verilişin əvvəldə Elçi bəy düşüncəsindən danışdı. Bax, ona biz qayıtmaq istəyirik, yəni o Elçi bəy düşüncəsinə. Həqiqətən insan heyran, mən heyranam onun o adama. O adamın var, o bütün o həyatına ki, o nə gözəl həyat yaşayıb. O şəraiti yaradırdı. Deyirdi, müxalif də olsa dəymir. Qoy danışsın, gəlsin. Bir gün nə qədər, siz təsəvvür eləyin ki, bütün Azərbaycan Birliyi Mərkəzi Şurasında nə qədər ona, bütün Azərbaycana müxalif adamların hamısı, indi çox adamlar Elçi bəyin sağlığında onun yanındaydı, əl çəkmirdi, fanatiydi. Yəni, Elçi bəy kənardan biri gəlib bir kəlmə bir söz desəydi, yarı bölərdi adamı. O adamların çoxu indi Elçi bəy zat çıxıb gedib, yoxdur. Və sən əndişəsi, fikri dəyişib. O adamlar ki, Elçi bəyin yanında döyürdü, amma onun fikrinlə tanışdığında onun ölüsünü pərəstiş edir, sitayiş edir. Təsəvvür eləyirsiniz? Onu məramına, əqidəsinə görə. O gözəl bir, yəni, ənənə qoyub bizim milli hərəkatın içində. Ona görə də biz Səralda çox fikirli, müxalif, müvafiq yer veririk. Gəlsinlər sözlərini desinlər. Yenə də gəlsinlər desinlər. O adam ki, biz... Əsasən, o adamdan daha çox danışmaq istəyirik ki, mən də televizyon vasitəsindən, efir vasitəsindən deyirəm, biz o adamdan daha çox danışmaq istəyirik ki, bizə müxalifdirlər. O adamlar düşünməsin ki, çün mən danışacam, qəbul etməyəcəklər filan, yox, biz sizi qəbul edəcəyik, danışın, amma siz də bizi dinləməlisiniz. Sonda məntiqlə, əgər sözünüz varsa, gəlin oturaq, danışaq, yoxsa elə o, bəzən o köhnə vallar var, o kram deyirlər, iğniyə düşəndə elə bir dənə səsindən fırlanır, hərəkət eləmir. Yəni, bir sözün üstündə fırlanmaq, dayanmaq o vaxtımızı alar, düzdür, vaxtımız keçər. Cavad bəy, oğlan, dostların biri, hər halda bir dinləyici ya
tamaşaçı zəng elədi. Amar dedi, qutarmırdı. O çox gözəl. Bilirsən o nəyidir? Yəni, o bu günlər yəni, o bizim... insan o birin görsə, birin qəbul eləsə ki, bu məmləkətdə, İran deyilən məmləkətdə zülm var, haqsızlıq var. Doğru. Bir dənə bunu qəbul eləsə, qalan şeyin deyək ki, günlük günüstə. Siz baxın, görün ki, nə cür fikirlər var, ayrı fikir. Hmm. O, onun danışda bir iki dəqiqədə sözlərin hamısını dedi. Bizim bugünkü bütün 3 saatı verilmişizə bərabər bir çıxış idi o. Bu da var. Onun qabağında, yəni bu da var. O anlamda, o mənada. Xəbər vaxtıdır. Əziz həmvətənlər, təşəkkür edirik. Sadı bəy, çox təşəkkür edirik. Çox sağ olun. Həm tamaşaçılardan, həm də sizdən təşəkkür edirik. Amma tamaşaçılarımız da bil daha biraz əsəbləşmişdir. Sağ salamat qalın, əziz dostlar. Növbəti verilişə qədər görüşərik. Hələlik. Sağ olun. Sağ olun.